Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının canlı efirində hədəf analitik informasiya proqramına baxırsınız. Əlbəttə, iqlim dəyişikliyi məsələsi və onunla mübarizə məsələləri hazırda dünyanın prioritetlərindən birinə çevrilib. Ona görə də Birləşmiş Millətlər Təşkilatı kimi dünyanın nüfuzlu beynəlxalq qurumu bu məsələdə öz üzərinə düşən məsuliyyəti hiss edir və iqlim dəyişikliyi ilə mübarizə üçün müxtəlif tədbirlər, çağırışlar həyata keçirilməkdədir. Bu baxımdan Almaniya Federativ Respublikasında Petersburgdə iqlim dəyişikliyinə həsr olunmuş beynəlxalq tədbiri də biz xüsusilə vurğulaya bilərik. Bilirik ki, 2010-cu ildən belə bir təşəbbüslə Almaniya hökuməti çıxış edib və Bonda həmin şəhərdəki Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişikliyi ilə bağlı müvafiq strukturu yerləşir. Məhz orada beynəlxalq yüksək səviyyəli siyasətçilərin iştirakı ilə belə tədbirlər keçirilir. COP29-da ev sahibliyi edəcək Azərbaycan da bu mənada həmin tədbirə dəvət olunub və ölkəmizin lideri Prezident İlham Əliyev Petersburgdə keçirilən tədbirlərə qatılacaq və bununla bağlı məlumat da var. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Almaniyanın paytaxtı Berlində keçirilən 15-ci Petersburg İqlim Dialoqunun yüksək səviyyəli segmentində iştirak edir. Əlbəttə, biz Azərbaycan televiziyası olaraq gün ərzində bununla əlaqədar operativ məlumatları da sizə təqdim edəcək, təhlil proqramlarımız da olacaq və siz bu tədbir haqqında onun mahiyyəti barəsində istənilən ətraflı məlumatları əldə edə biləcəksiniz. Hazırda isə proqramımızda qonaqlarımız var. Hədəfin qonaqları Sevinç Fətəliyeva, Azərbaycan Parlamentinin deputatı. Sevinç xanım, səhv etmirəmsə, COP29-unda təşkilat komitəsinin üzvüsüz. Xoş gəlmiş proqramımıza, Sevinç xanım. Bəruz Məhərəmov, yenə də parlamentimizin deputatı. Onu da salamlamaq istəyirəm. Bəruz müəllim, xoş gəlmişsiniz hədəfə. Sevinç xanım, ona görə də təklif edərdim ki, sizinlə başlayaq. Petersburg tədbiri haqqında Berlində biz bilirik ki, keçirilir, amma Bonn yaxınlığında yerləşir bu şəhər. Bu haqda məlumat verin. Azərbaycan prezidentinin bu tədbirə dəvət olunması hansı anlama gəlir və ümumiyyətlə, orada hansı məsələlər müzakirə olunur? Buyurun, söz sizindir. Çox sağ olun. Siz dediyiniz kimi 2010-cu ildən bu tədbir keçirilir və keçmiş Almaniyanın kansleri Angela Merkel tərəfindən təsis olunan bir tədbirdir. Bu tədbirin əsas məqsədi COP təşkilatçıları olan, yəni burada üçlükdən söz söhbət gedir. COP28-i təşkil edən Birləşmiş Ərəb Əmirlikləri, COP29-u təşkil edən Azərbaycan və COP30-u təşkil edən Braziliya. Üçü bir yerdə və təbii ki, burada həm ekspertlərin iştirakı, eyni zamanda siyasətçilərin və bu işlə məşğul olan peşəkarların iştirakı ilə, eyni zamanda yüksək səviyyəli qonaqların iştirakı ilə seçimli qonaqlar, yəni bu məsələyə aidiyyəti olan qonaqlardır. Müəyyən müzakirələr keçirilir, yəni bu il COP29-un keçirilməsinə bir hazırlıq növü. Hansı məsələlər müzakirə olunacaq, bugün hansı məsələlər daha öndədir, bugün dünya üçün hansı problemlər ortaya çıxır və bu həlli istiqamətində nələr müzakirə olunmalıdır. Təbii ki, Azərbaycan artıq təşkilatı hazırlıqlara başlayıb və bilirsiniz ki, həm top rəhbərliyi artıq bu işlə sıx məşğul olan bizim nümayəndələrimiz müxtəlif görüşlər keçirdir və cənab prezident də öz görüşlərində COP haqqında müzakirələr aparır. Bunu qeyd etmək lazımdır ki, bugün yenə də iqlim dəyişməsi, ekologiya məsələləri bütün dünyaya aid olan məsələdir və dünyada elə bir ölkə yoxdur ki, bu problemlə üzləşməsin və əgər bugün bu anlayış yoxdursa, gələcəkdə təbii ki, bu problemlərin qabarılmış şəkildə ortaya çıxması müşahidə oluna bilər. Əgər biz bugün müəyyən addımlar atmasaq, bu problemlərin qarşısını almasaq. Və düşünürəm ki, bugün Azərbaycan COP29-unda sədirlik edərək biz təkcə 2024-cü il ərzində yenə də ekologiya problemlərinin həllində öz sadiqliyimizi nümayiş etdirmirik. Biz uzun illər bu yola çıxmışıq və bu yolu uğurla davam etdiririk. Lakin bu bizim üçün bir şans olacaq. Həm cənab prezidentin Almaniya səfəri çərçivəsində yenə də bütün dünyaya bu proseslərdə iştirak edən
önemli bir deyək tərəfdaşlara nümayiş etdirmək ki, Azərbaycan hansı yolla gedir. Bugün bizim üçün yaşıl enerji çox önəmlidir və bu istiqamətdə enerji sektorun transformasiyası, diversifikasiya istiqamətində işlər aparılır. Bu haqda biz bütün dünyaya bəyan edirik öz addımlarımız haqqında və yenə də bu təkcə COP29-un təşkil etməyi ilə məhdudlaşmır. Bu uzun müddətli bir prosesdir və düşünürəm ki, yenə də hər ölkəyə aid olan uzun müddətli, yəni uzun illər davam etdirilən prosesdir və düşünürəm ki, cənab prezident həmin tədbirdə iştirakı yenə də həm Azərbaycanın nüfuzun göstəricisidir. Eyni zamanda Azərbaycanın bu istiqamətdə aparılan işlərin nə qədər yüksək səviyyəli olması. Eyni zamanda Azərbaycanın COP29-da artıq biz bilirik ki, yəni səs vermə nəticəsində biz ev sahibliyini qazanmışıq. Lakin burada nə qədər nüfuzlu ev sahibliyi olacaq, nə qədər yenə də peşəkən nöqteyi nəzərdən biz bu məsələlərə yanaşırıqsa, məhz cənab prezidentin Almanya səfərində orada aparılan müzakirələrdə öz nəticəsini verəcək. Bəli, təşəkkür edirəm Sevinç xanım. Bəruz məhəm, siz bu mövzuda daha nələri əlavə edə bilərsiniz? Çünki Petersburg-dakı, yəni Petersburg təşəbbüsü bu nə deməkdir? Nə üçün Sevinç xanım doğrudur? Yəni izah etdi ki, yəni COP tədbiri ərəfəsində yəni sanki ona bir hazırlıq mənasını daşıyır. Amma yenə də bir qədər ətraflı məlumat almaq istərdik. Yəni, bu tədbirin mahiyyəti nədir? Daha hansı məsələlər müzakirə olunur? Bir cümlə keçir orada. Yüksək səviyyəli siyasi dialog. Bu nə deməkdir? Buyurun, söz sizdədir. Təşəkkür edirəm. Bilirsiniz ki, Azərbaycanın, Sevinç xanım da ifadə etdiyi kimi, COP29-a ev sahibliyi etmək Azərbaycana göstərilən yüksək diqqətin, ehtiramın və Azərbaycanın yaratdığı, xüsusən Vətən müharibəsi və antiterror tədbirlərindən sonra yaratdığı yeni reallıqlar fonunda dünyanın Azərbaycana baxışının bir göstəricisidir. Amma COP29-la bağlı qərar verildikdən sonra Qərbin ayrı-ayrı dairələri, xüsusən kollektiv Qərbin, COP29-un Azərbaycanda keçirilməsi, Azərbaycanın ev sahibliyi ilə bağlı bu nüansları sual altına almaq cəhdlərinin biz şahidliyi edirdik. Və bu mənada, bax, siyasi dialogun davam etdirilməsi və siyasi dialog şəraitində bu bölgədə, xüsusən o Şərqi Avropa blokunda Azərbaycandan daha bu tədbiri, daha ləyaqətli formada, daha təhlükəsizli formada və daha etibarlı formada keçirə biləcək ikinci bir gücün olmadığı, hərbi siyasi, eyni zamanda iqtisadi, tam müstəqil olan bir dövlətin olmadığını biz bəyan edirik. Azərbaycan prezidentinin o üçlüyün biri kimi, yəni Braziliya, Birləşmiş Ərəb Əmirliyi və Azərbaycan, o üçlüyün bir üzvü kimi tədbirə dəvəti, gələcək əsas hədəflərimizdən olan, bütövlükdə qlobal hədəf olan iqlim dəyişikliklərlə mübarizədə Azərbaycanın sözünün həlledici amil olaraq, həlledici amillərdən, həlledici göstəricilərdən biri kimi qəbul edilməsi onu göstərir ki, əslində Azərbaycan əleyhinə başlamış kampaniyalar, xüsusən COP29-a ev sahibliyi ilə bağlı Fransadan, eyni zamanda Amerika Birləşmiş Ştatlarının ayrı-ayrı dairələrindən, hətta ayrı-ayrı dırnaq arası beynəlxalq insan haqları təhsilatlarından bu mövzuda başlamış kampaniya, başlamış cəhdlər artıq daşa dəyib. Və digər burada vacib olan məqam nədən ibarətdir? Bilirsiniz ki, Azərbaycan özünün hədəfi olaraq 5 milli prioritetindən biri kimi yaşıl artım ölkəsi olmağı, təmiz ətraf mühit və yaşıl artım ölkəsi olmağı məqsəd hədəf olaraq 5 milli prioritetindən biri kimi müəyyən edib. Həmçinin 2024-cü il bizim üçün yaşıl dünya naminə həmrəyli ilidir. Yəni, Azərbaycan faktik olaraq bundan daha öncəyə geçsək, hələ 2004-cü ildən Azərbaycan bütövlükdə ekoloji fəlakətləri önləməyi, bu istiqamətdə beynəlxalq təşkilatların, beynəlxalq mexanizmlərin bir parçası olmağı özünə hədəf kimi müəyyən edib. O dövrdə bir çox dövlətlər bütövlükdə heç ekoloji məsələləri ikinci plan atmışlar. Yəni, Azərbaycanın bu ümumilli siyasətinin gələcək inkişaf konsepsiyasının bir hissəsidir. Və Azərbaycan prezidentinin bugün COP sədri, COP-a ev sahibliyi edən ölkənin rəhbəri olaraq bu tədbirdə iştirakı əslində həm də qlobal bir tələbdir. Buna bizim tam mənəvi, hüquqi haqqımız çatır. Burada mən başqa bir məqama da diqqət çəkmək istəyirəm. Bilirsiniz ki, cənab prezident Almaniyaya Füzuli hava limanından uçdu. Bu da özlüyündə ciddi bir göstəricidir. Bu da elə bir göstəricidir. Çox ciddi bir mesajdır. Bu nə deməkdir? Bu deməkdir ki, Azərbaycan Livan ölçüdə bir ərazini, bir ölkə böyüklükdə bir ərazini ekoloji terrordan, mina təhlükəsindən, urbisidlərdən, ekosidlərdən, yəni çoxsaylı ekoloji cinayətlərdən xilas edib və buranı artıq
yeni ekosistemə çevirir. Belə bir ekosistem ki, ekoloji problemlərin həlli üçün əla bir nümunə var ortada. Orada salınan sənaye müəssisələrindən tutmuş, atılan ekoloji tədbirlərə xidmət edən addımlara qədər bunlar hamısı yaşıl dünya naminə həmrəyliyin ən yaxşı nümunəsidir. Və eyni zamanda Azərbaycan iradə ortaya qoyur, güc ortaya qoyur ki, bu proseslərə mani olmaq istəyən heç bir qüvvə bizim qarşımızda dayanmayacaq. Təbii ki, indi bu mənada Petersburg görüşünün, burada yüksək səviyyəli segmentin, o dialoqunun böyük önəmi var, xüsusən də COP29 çərçivəsində, amma hər şeydən öncə mən hesab edirəm ki, bu görüş o siyasi əngəllərin aradan qaldırılması, Azərbaycan ətrafında qurulması arzulanan o çəmbərin dağıdılması baxımından çox mühümdür. Bərzu mənim, burada yəni mənim diqqətimi bir qədər araşdırma aparanda o moment çəkdi ki, hətta pandemiya dövründə belə, Bəli. 2020-ci ildə belə onlayn olsa da bu tədbir keçirilib. Bəli. Nədir bunun əhəmiyyəti ki, yəni o pandemiyanın o ağır şərtlərinə rəğmən epidemioloji vəziyyət çox ağır idi dünyada, bu tədbiri keçirdilər. Nədən bunu edilir? Yəni, burada hansı məsələlər yəni, həyatı əhəmiyyət daşıyır ki, Birləşmiş Millətlər Təşkilatı o dövrdə qadağalara rəğmən, yəni təbii qadağalara ki, pandemiyada bilirik ki, yəni virusun yayılmasının qarşısı müəyyən mənada alınsın, ona baxmayaraq bu tədbiri yenə keçirdilər. Nə üçün? Möhtərəm Cənab Prezidentin 2001-ci ilin fevral ayında imzaladığı Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərdə də belə bir cümlə var ki, demoqrafik inkişaf, eyni zamanda iqtisadi inkişaf bu özlüyündə əsas nəticəsi iqlim böhranına gətirib çıxarır. Və dünyada dünyanın demoqrafik dəyişmələri, xüsusən əhalinin sürətlə artması, yer dəyişmələrinin sürətlə dəyişməsi, iqtisadi artım, digər həm iqtisadi, həm demoqrafik göstəricilərlə bağlı dəyişkənliklər bu iqlim dəyişiklikləri ilə bağlı vəziyyəti arzuolunmaz bir həddə gətirib. Yəni, bugün dünyanın qarşısında əsas problem iqlim dəyişmələridir və iqlim dəyişiklərinin də nəticələri artıq göz önündədir. Kifayət qədər ciddi fəsadlara yol açmaqdadır. Ciddi su qıtlığına, ciddi ərzaq qıtlığına, çox ciddi insan ölümlərinə artıq səbəb olmaqdadır. Yəni, bir sıra məsələlər, o cümlədən münaqişələr, hətta siyasi böhranlar fonunda iqlim dəyişikliklərinin daha önə çıxmasının əsas səbəbi bu proseslərin önəminə, əhəmiyyətinə və bəşəri təsirlərinə görə daha önəmli olmasıdır. Məsələn, uzaq şərqdə, Cənub Şərq Asiyada hər hansı münaqişə Cənubi Amerikada insanların həyatına o qədər də ciddi təsir etmir. Amma bütövlükdə iqlim dəyişikliyi dünyanın elə bir nöqtəsi yoxdur ki, ora insan həyatına, insan rifahına təsir etməsin. Və bu mənada da, bax, bu tədbirin qlobal əhəmiyyəti çox böyükdür, bütövlükdə COP29-un. Amma bundan da önəmlisi olan odur ki, Azərbaycanın ötən dövrdəki fəaliyyəti, COP29-a bundan öncə qoşulma hərəkatına rəhbərlik etməsi, eyni zamanda Türk dilli dövlətləri çərçivəsində, Türk dilli dövlətlərin əməkdaşlıq təşkilatı, daha sonra Türk dövlətləri təşkilatı çərçivəsində qlobal səyləri COVID-19-la bağlı birləşdirməsi, BMT Təhlükəsizlik Şurasına qeyri-daimi üzv kimi sədrlik etməsi, bu təcrübələr hamısı Azərbaycana imkan verir ki, indiki məqamda iqlim dəyişiklikləri ilə bağlı dünyada başlanan hərəkata da öndərlik etsin. Və COP29-a əslində sədrlik bu çox ciddi bir missiyadır. Bu missiya BMT Təhlükəsizlik Şurasının rəhbəri olmaq, daimi üzvü olmaqla bərabər tutulacaq bir missiyadır. Dünyanın nəbzi hazırda burada döyünür və bu da Azərbaycana etibar edilib, Azərbaycan prezidentinin şəxsi nüfuzu, həmçinin Azərbaycanın bölgədə təhlükəsiz adası olması baxımından məhz bizə etibar edilib. Bilirsiniz, Şərqi Avropa blokunun belə deyək, növbəsi idi bu prosesdə sədrlik etmək. Şərqi Avropanın ikinci bir ölkəsini göstərək ki, Azərbaycan qədər sabitdir, Azərbaycan qədər təhlükəsiz adasıdır. Cənab prezident ötən il may ayında Şuşadan da bəyan etmişdik ki, ətrafa baxaq, dünyada böhranlar içində, müharibələr içində, qan-qada içində Azərbaycan amma sabitlik adasıdır. Belə olan təqdirdə, təbii ki, 80 mindən çox insanın təhlükəsizliyinin təmin olunması hələ ikinci planda gələn amillərdir. Bu yalnız Azərbaycanda mümkündür, keçiriləcək o regional blok baxımından. Bu mənada hesab edirik ki, bəli, dünya üçün prioritet olan bir problemin həlli istiqamətində fikirlərin mübadiləsinin Azərbaycanda keçirilməsi, bu da özlüyündə xüsusi bir göstəricidir və Azərbaycanın artan nüfuzunun, şəxsən möhtərəm cənab prezidentinin şəxsi nüfuzunun bir daha təsdiq edir. Bəli. Tamaşaçılarımıza xatırladım ki, yəni Almaniyanın Bonn şəhərinin yaxınlığında yerləşir Petersburg və məhz həmin bölgədə Birləşmiş Millətlər Təşkilatının müvafiq strukturu yerləşir.
təşkilatın bir qurumu yerləşir iqlimlə bağlı. Ona görə də məhz Petersburg adı ilə Berlində bu tədbir təşkil olunub. Sevinç xanım, Almaniyanın xarici siyasət idarəsinin rəhbəri xanım Baerbock bizim xaricilər nazirimiz Ceyhun müəllimlə görüşdə açıq şəkildə bəyan edib ki, Almaniya COP29 məsələsində Azərbaycanın yanındadır və hər tərəfli dəstəyini verəcək. Bundan öncə də biz bilirik ki, artıq hər ikiniz bu barədə danışdınız. COP29-u hazırlıq çərçivəsində Azərbaycan müxtəlif tədbirlər keçirib, qərarlar qəbul edib. Siz də artıq həmin təşkilat komitəsinin üzvlərindən birisiniz. Təşkilat komitəsi də yaradılıb və bu tədbirlərin məqsədi nədən ibarətdir, Sevinç xanım? Bax, bilmək istəyirik. Çünki digər ölkələrin timsalında biz bu qədər aktivlik görmürdük. Azərbaycan hansı təşəbbüslərə qoşulursa, beynəlxalq təşəbbüslərə, o cümlədən də qoşulma mərəkatını çox yaxşı xatırlayırıq. Hardan haraya gətirdik biz? Bax, sualın mahiyyəti və mənası bundan ibarətdir və Almaniya timsalında boşundan xatırlatmadım. Çünki bu qədər baskılara rəğmən bizim liderimiz Almaniyaya dəvət olunur və orada həm məsləhət verir, eyni zamanda onun fikirləri soruşulur, təklifləri soruşulur, eyni zamanda Azərbaycana da dəstək ifadə olunur. Bu qədər baskılara rəğmən nədən belə bir bizim üçün mühüm və müsbət şərait formalaşıb sualını Sevinç xana vermək istəyirəm. Buyurun. Əslində, suala cavab bir neçə amildən ibarət olmalıdır. Birincisi, tamamilə doğrudur ki, Azərbaycan qoşulmama hərəkatında sədirlik zamanı bu təşkilatı canlandırdı və bu təşkilata yeni nəfəs verərək bugün həmin üzv olan dövlətləri narahat edən məsələləri gündəmə gətirərək, onları müzakirə edərək düzgün qərarlar qəbul edilib və müzakirələr təşkil olunub. Və bu onu göstərir, bu sadəcə bir misaldır və bu onu göstərir ki, Azərbaycan hər hansı Azərbaycan rəhbərliyi, Azərbaycan bir dövlət olaraq hər hansı bir işə başlayırsa, onu yüksək səviyyədə qurmağa, yenə də təkcə öz maraqları əsasında yox, üzv olan, yəni bu təşkilata, bu məsələyə aid olan tərəfların hansı məsələlər narahat edirsə, o məsələləri gündəmə gətirərək, onların həlli istiqamətində öz səylərini göstərir. Və düşünürəm ki, COP29-da həmin tədbirlərdən biri olacaq ki, bugün yenə də təkrar eləyək ki, bugün ekologiya problemləri təkcə Azərbaycana aid deyil, bütün dünyaya aiddir və hər dövlətin öz baxışı mövcuddur, öz üzləşdiyi problemlər mövcuddur və bu istiqamətdə həqiqətən yekun bir mövqeyə ehtiyac var. Həmin Almaniyada keçirən Pittsburgh tədbirində həmin o məsələlər müzakirə olunacaq. Bugün prioritet məsələlər hansıdır? Bugün, yəni bilirsiniz ki, COP29-un əsas məsələləri iqlim dəyişməsinə ilə mübarizədə maliyyələşməsinin ortaya çıxması və maliyyələrin cəlb olunmasıdır. Və bu istiqamətdə yenə də biz biznes strukturlara, təkcə Azərbaycanda yox, eyni zamanda bütün dünyada biznes strukturlara bir çağırış olacaq ki, həm bu problemlərin həllində iştirak etmək, eyni zamanda bu böyük korporasiyalar üçün bir məsuliyyətin anlamasıdır. Çünki iqlim dəyişməsi, yəni ekologiya problemləri bu bilavasitə biznes strukturları ilə və istehsalla bağlıdır. Digər məsələ isə ondan ibarətdir ki, tamamilə doğrudur. O fonda ki, bugün Avropa Parlamentinin Azərbaycana qarşı qətnamə qəbul olunur. Bugün hələ də Azərbaycana... Keçəcəyik, bax, o dediyiniz məsələ keçəcəyik. Amma bir cümləniz diqqətimi cəlb etdi. Dediniz ki, böyük korporasiyalar bu məsələdə fəal olmalıdır. Maliyyələri ilə, təşəbbüsləri ilə və s. elə deyil mi? Amma mən də daha da böyütmək istəyirəm məsələni. Böyük dövlətlər. Özləri bunda maraqlı olmalıdır. Yəni, böyük dövlətlər bu cür təşəbbüslərlə çıxış edərək, açıq danışaq da, özləri bu istiqamətdə rasional addımlar atırlarmı, praktiki addımlar atırlarmı ki, yəni iqlim dəyişikliyi, belə deyək, ətraf mühit bu qədər çirklənməsin. Edirlərmi bunu? Məsələ ondadır. Məsələ ondadır. Bax, məsələ ondadır. Ona görə də beynəlxalq birliyin bu mənada Azərbaycana dəstəyi tamamilə normaldır. Beynəlxalq birliyin yekdil olması önəmlidir. Biz Laçındaydıq, Azərbaycan televiziyası dünən və sıra gün oradan verilişlər təqdim etdi.
biz gördük ki orada real olarak özde think tanklerin yani bu düşünce kuruluşlarının nümayəndələri Adam Universitetinin təşkilatçılığı ve gelmişler Laçında tedbire öz gözleriyle gördüler Azerbaycan real surette praktik mənada o etraf mühitin korunması için elan ettiği başkaları böyük ölkələr danışırlar sözde yok əməldə bəli əməs odur. Bak bu kontekstdən bu pəncərədən Azerbaycan real addımlarını görüb haqqımız olanı bizə verməyiblərmi ki, yəni minnət qoymasınlar bizə ki, COP29-u sizə verdik. Haqqımız olan deyilmi bu addımlarımızla? Əslində, təbii ki, haqqımızdır və düşünürəm ki, əgər biz bu ev sahibliyini qazanmışıqsa, deməli, həqiqətən bütün kriteriyalara cavab veririk. Yəni, istər yenə də ekologiyanın təmin edilməsində, istər iqlim dəyişməsində öz tövhələrimizi verərək və ən əsası bu yenə də ekologiya məsələləri öz daxili siyasətimizə daxil edərək bunu uğurla həyata keçirdik. Və siz demişkən, düşünürəm ki, bugün Qarabağ regionu onun bariz nümunəsidir. Yəni, qısa bir zamanda həmin ərazilər bərpa olundu və müasir yenə dediyik tələblərə uyğun olaraq yaşıl enerjini təmin edərək bugün bu bariz nümunədir ki, biz hansı istiqamətdə öz işlərimizi qururuq və düşünürəm ki, burada heç bir belə deyək, müzakirələr olmamalıdır ki, Azərbaycan COP29-da ev sahibliyini qazanıb bu düzgündür ya yox. Çünki bu yenə də bütün kriteriyalara cavab olaraq biz bundan öncə də öz fəaliyyətimizdə öz sadiqliyimizi bu məsələlərə nümayiş etdirmişik. Bugün hazırlıq prosesində də öz sadiqliyimizi nümayiş etdiririk və bugün ölkədə gedən proseslər, yəni yenə də COP29 hazırlıq çərçivəsində və ümumiyyətcə bu yaşıl enerjinin, yaşıl dünya naminə addımlarımız və burada Bəhruz müəllim də qeyd elədi, artıq 2024-cü il Yaşıl Dünya naminə ili kimi elan olunur. Həmrəyli ili kimi qeyd olunur və burada bunu göstərir ki, biz öz niyyətimizdə ciddiyik. Biz sadəcə hansısa tədbir keçirmək naminə bu işləri aparmırıq. Bu bizim artıq siyasətimizin prioritet istiqamətlərdən biridir və bu artıq bir neçə il davam etdirilir və burada onu da qeyd etmək lazımdır ki, bugün Cənab Prezidentin Kansler Olof tərəfindən dəvət olunması və həmin tədbirdə iştirak etməsi onu göstərir ki, bugün Azərbaycan və ya siz dediyiniz kimi Xarici İşlər Nazirinin bəyanatında da öz əksini tapır ki, Almanya Azərbaycanın yanındadır. Və bu onu göstərir ki, bugün yenə də Azərbaycan istər ekologiya məsələləri, istər hansısa başqa siyasi dialog çərçivəsində Avropa dövlətləri rəksəriyyəti üçün, burada Fransa istisna olmaqla təbii ki, bugün dünya üçün etibarlı bir tərəfdaşdır. Və bugün mən düşünürəm ki, biz... Biz Fransa üçün də etibarlı tərəfdaşıydıq, Sevinç xanım. İdik. Fransanın mövqeyindən düşünürəm ki, onu ayrıca danışmalı. Tırnaqarası siyasət, biz həmişə etibarlı tərəfdaşıq. Mən bizim mövqeyimizdən danışmıram, mən danışıram ki, Avropa İttifaqı dövlətləri bizə hansı münasibət bəsləyir. Və düşünürəm ki, bugün bu cür tədbirlərə yüksək səviyyədə Cənab Prezidentin dəvət olunması onu göstərir ki, Azərbaycanın mövqeyi önəmlidir, Azərbaycanın apardığı işlər önəmlidir, Azərbaycanın yürütdüyü siyasət önəmlidir və bu qəbul olunan bir siyasətdir. Və baxmayaraq ki, yenə də müəyyən təzyiqlər göstərilir, müəyyən müzakirələr gedir. Bugün rəsmi səviyyədə, dövlət səviyyəsində əgər bu cür münasibət, bu cür hörmət göstərilirsə, bu cür eytimad göstərilirsə, bu onu göstərir ki, Azərbaycan artıq bir neçə istiqamət, yəni hər bir fəaliyyətində öz sözünü deyib və özünə ad qazanıb. Və düşünürəm ki, COP29-un Azərbaycanda keçirilməsi və bu tədbirə hazırlıq prosesi həqiqətən bir daha Azərbaycanı o nöqtəyə nəzərdən göstərəcək ki, biz yenə də öz maraqlarımızı təkcə düşünmürük. Biz bugün həm ölkəmizin, həm regionumuzun maraqlarını düşünürük və eyni zamanda dünyada gedən proseslərin, problemlərin həlli istiqamətinə öz səylərimizi göstərməkdəyik. Bəli. Bəruz mənim, burada bir məqam da çox-çox önəmlidir və Azərbaycan ölkəsinin nə dərəcədə bu məsələlərdə novatorluq etdiyini bir ifadəsidir. Nədir o? Biz bugün ənənəvi, yəni enerji resurslarından istifadə edirik, onu çıxarırıq, satırıq Avropaya, neft, qaz və s.
Amma eyni zamanda biz nəyi görürük? Biz onu görürük ki, bu yaşıl enerji, alternativ enerji məsələsində də real təşəbbüslərimiz ortalıqdadır. Yəni, burada mən Sevinç xanıma o sualı boşundan vermədim. Böyük ölkələr açıq danışır. Dünyanın özlərini ağası, yəni hesab edən ölkələr, bunlar yəni düşünürlər ki, belə deyək, dünyada hər şeyi edə bilərlər, bunların qarşısında heç bir çıxışlar olmamalıdır, etirazlar olmamalıdır. Amma fakt odur ki, ətraf mühitdə bu vəziyyəti onlar gətiriblər, böyük korporasiyaları gətiriblər, necə gəldi, istifadə edə bilər bu məsələlərdən və hazırda Almanya'da keçirilən tədbirdə bu mənada bizim sözümüzü deməyimiz üçün həm də bir platforma olacaq. Azərbaycan Prezidenti cənab İlham Əliyev Almanyadakı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin çıxışına qulaq asacaq. Hörmətli kansler, hörmətli xanım nazir, xanımlar və cənablar, ilk növbədə birinci kanslerə təşəkkür edirəm ki, Petersburg iqlim diyaloguna mənə dəvət etdiniz. Böyük şərəfdir, bugün sizinlə bir yerdəyəm. COP29-un ev sahibliyi edən bir ölkə olaraq Azərbaycan xalq hazırda fəal şəkildə qlobal tədbirin hazırlanmasında iştirak edir. Bizim bir ildən az bir müddətimiz qalıb. Bu səbəbdən də əlimizdən gələni edirik ki, ən yaxşı nəticələri göstərə bilək. Bizim üçün əlbəttə ki, yekdil şəkildə COP29-un ev sahibliyi edən bir ölkə olaraq seçilməsi əlbəttə ki, böyük bir şərəfdir və biz bunu bir hörmət işarəsi olaraq qəbul edirik. Beynəlxalq ictimaiyyətin Azərbaycana olan hörmətin bir rəmzidir və yaşıl enerji sahəsində olan aidiyyətlərimizin təzahürüdür. Bəli, əlbəttə ki, bu çox böyük bir məsuliyyətdir, çünki biz nəinki həm çox gözəl şəkildə təşkil olunmuş bir tədbiri, eyni zamanda keyfiyyətli nəticələri də göstərməliyik. Azərbaycanın beynəlxalq müstəvidə olan əlaqələr, eyni zamanda beynəlxalq təşkilatlarda sıx şəkildə əməkdaşlığı və iştirakı əlbəttə ki, körpüləri qurmaq və körpüləri gücləndirmə imkanı, həmrəyliyi də gücləndirmə, fərqli-fərqli qitələrində ölkələri bir araya gətirmə imkanı olacaqdır. Bununla yanaşı bir neçə il ərzində, 4 il ərzində qoşulmama hərəkətin təşkilatının sədirliyini icra edirdi. 120 ölkədən çox ölkəni əhatə edən bir təşkilatı və yekdil qərarı ilə biz sədir olaraq seçildi və yekdil olaraq yenidən də bizim sədirliyimiz bir ilə əlavə olaraq uzadıldı. Və sədirliyimiz zamanı biz çox məsuldar şəkildə qoşulma hərəkətin bir çox üzvü ilə səmərəli münasibətlər qurduq. COP29 ilə bağlı olan sədirliyimiz kontekstində də biz çox məsuliyyətli addımlar attıq və həm humanitar, texniki, maliyyə dəstəyi də toplam olaraq 80 ölkəyə bu dəstəyə göstərməyə nail olduq və bu bizim üçün bir beynəlxalq platformadır. Ümid edirəm ki, bu platforma vasitəsilə biz qlobal cənubun ölkələri ilə ümumi bir ortaq bir gündəmə cəlb etməyə imkanımız olacaq. Eyni zamanda Avropa ölkələri ilə münasibətlərimiz də uğurlu şəkildə inkişaf edir. Toplam olaraq Avropa İttifaqının 9 üzv dövləti ilə Azərbaycan həm bəyannamələr və eyni zamanda strateji əməkdaşlıq anlaşılığa dair sazişləri tərtib edib imzalanmışıq. Bu baxımından da ümid edirəm ki, bu beynəlxalq əlaqələr bizə həmrəyliyimizi gücləndirməyə imkan verəcək, bununla bağlı olan maliyyə dəstəyi, həmrəylik və əlbəttə ki, bütöv bir ortaq bir cavabdehliyə ehtiyacımız var. Eyni zamanda, əlbəttə ki, karbohidrat resurslar baxımından zəngin olan ölkə Azərbaycan olaraq da biz də OPEC Plus platformanın bir üzvüdür. Mən düşünürəm ki, bu da əlavə bir fürsətdir. Düşünürük ki, Azərbaycan kimi konkret olaraq deyək ki, neft, qaz resurslarla zəngin olan bir ölkə bu sahədə, yəni iqlim dəyişikliyi məsələlərində öndə olmalıdır. Bu fərqli səviyyələr və dərəcələr inanıram ki, həmrəyliyin gözəl bir ruhunu yaradacaqdır və bununla yanaşı biz əlbəttə ki, məqsədlərimizə nail ola biləcəyik. COP29-un ev sahibliyi bir ölkə
edən ölkə olaraq, yəni kütləvi informasiya vasitələrinin bir çox deyək ki, təşkilatları bizim enerji portfelimizə, enerji kontekstimizə, təcrübəmizə fokuslanırlar. Bəli, neftin, qazın əlbəttə ki, resursları bu bizim günahımız deyil. Bu Tanrının bir növ hədiyəsidir və biz sadəcə olaraq ondan necə istifadə edəcəyik sualıdır əslində. Yəni ölkənin inkişafına və eyni zamanda yoxsulluğun azaldılmasına, işsizliyin azaldılmasına ondan necə istifadə edəcəyik və bu baxımdan yaşıl gündəmdə olan məqsədlərimiz nədir? Bizim neft və qaz resurslarımız növbəti illər ərzində də lazım olacaqdır. Avropa İttifaqının bazarlarına da önəmli olacaqdır. Azərbaycan 2022-ci ildə Avropa İttifaqı ilə strateji tərəfdaşlıq barədə bir saziş də imzaladı. Enerji sahəsində və bizim təbii qaz resurslarımız ve təchizatımız Avropa qitəsinə çatdırılmağa davam edir. Bu tələb artmağa davam edir. Avropa Komissiyasının bir müraciəti əsasında biz bu müraciətə müsbət şəkildə cavab vermişik. Beləliklə bizim təbii qaz resurslarımızın yarısı 12 milyard kub metr qazı məhz Avropa İttifaqının bazarlarına nəqli olunur və sözü qeydən olan bir saziş əsasında 2027-ci ilə qədər Avropa İttifaqına olan təchizatımız toplam olaraq 20 milyard kub metrə bərabər olacaqdır və biz inanırıq ki, bu cür geosiyasi məkanda və mühitdə bu, əlbəttə ki, məsuliyyətin bir təzahürüdür. Çünki Azərbaycan qaz hasilatımıza sərmayə qoymağa davam edir. Çünki Avropa İttifaqına yeni resurslara və yeni qaz tələbinə ehtiyacı vardır. Eyni zamanda yaşıl gündəm artıq reallaşır və COP29-dan öncə də bu gündəmdə həmişə bizim prioritet sahələrimizdən biridir. Biz də xarici tərəfdaşlarla, investorlarla yaşıl keçid ilə bağlı olan bir neçə layihəni icra etdik. Bu il əlbəttə ki, eyni zamanda yaşıl dünya naminə bir həmrəyli ili olaraq bəyan olmuşdur. Ona görə də bu səbəbdən də bu il əlbəttə ki, əlavə olaraq 100-dən çox megavat məhz günəş və külək enerjisini hasil etməyə imkan yaradan olan layihələrimiz var və 2027-ci ilə qədər biz inanırıq, həqiqətən əslində artıq müqavilələr imzaladıq, ona görə biz tam ona güvənirik və inanırıq ki, 2000 megavat yaşıl və günəş enerjisi artıq fəaliyyətdə olacaq ki, bu toplam olaraq 9 enerji stansiyası olacaq. 2030-cu ilə qədər isə əlavə 10 enerji stansiyası, məhz günəş və külək enerjisini hasil edən, bu da əlavə olaraq 5 gigavat, yəni 5000 megavat enerjini istehsal edəcəkdir. Əlbəttə ki, bu cür nəhəng potensialdan istifadə edərək biz qaz tələbatını kəskin şəkildə əvəzləyəcəyik və bu həcmlər, düşünürəm ki, ən azından 5 milyard kub metr əlavə olaraq Avropaya ixrac olunacaq. Bu, əslində, bütün tərəflərə əlverişli olan bir çıxış yoludur. Biz də bununla bağlı olan gözəl bir sərmayə, investisiya mühiti yaratdıq. Yaşıl enerji ilə bağlı olan layihələrin hamısı Azərbaycan investorları tərəfindən maliyyələşir. Azərbaycan bu baxımdan ancaq infrastrukturunu təmin edir və çox əlverişli bir investisiya iqlimini yaradır. Biz, əlbəttə ki, Avropaya lazım olan təbii qaz yəni ehtiyatla davranıq Avropaya nəql edici, eyni zamanda texniki əsaslandırılma əsas hissələrdən biri inteqrasiya olunmuş nəql dəhlizləri Xəzər dənizindəki olan külək turbinləri Avropaya və eyni zamanda Qara dəniz altındakı olan bir kəməri də inşası ilə bağlı təşəbbüslər də var və beləliklə toplam olaraq 4 gigavat yaşıl enerji Azərbaycandan Avropaya ixrac olunacaqdır. Bizim artıq sübut olunmuş offshore açıq dənizdə olan külək enerjisi 157 gigavatdır. Bu resurslar artıq təsdiq olunub. Bu da əlbəttə ki, bizim potensialımızın nümunəsidir və külək müəyyən illər ərzində Bakı sakinləri üçün müəyyən bir narahatçılıq yaradırdı. Bu öncə idi. İndi isə bu küləkdən istifadə edərək tərəfdaşlıqlar, əməkdaşlıqlar və əlbəttə ki, enerji təhlükəsizliyi məhz bu küləyin sayəsində gücləndirəcək. Enerji təhlükəsizliyi əlbəttə ki, milli təhlükəsizliyin bir parçası olaraq qəbul olunmalıdır. Bu baxımından hər hansı bir ayrı seçkiliyə yol vermək olmaz və əlbəttə ki, bu cür resurslarla zəngin olan bir ölkə olaraq biz bu ölkələr investments
investisiyaların devam edilmesinin hukukunu koruyacak ve hasılata ihtiyacı var. Dünyaya buna ihtiyacı var. Aynı zamanda karbonhidrat gibi resurslara ihtiyaç olan ülkeler aynı zamanda yaşıl gündem istiqamətində həmrəyliyi göstərməlidirlər. Bir de hörmətli kansler, hörmətli xanım nazir, dəvətə görə minnətdaram. Böyük məmnuniyyətlə bu tədbirdə iştirak edirəm. Uğurlu müzakirələr arzu edirəm. Çox sağ olun. Bəli, əziz tamaşaçılar, bir daha xatırlatmaq istəyirəm ki, siz Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Almaniyanın paytaxtı Berlində keçirilən 15-ci Petersburg İqlim Dialoqunun yüksək səviyyəli segmentindəki çıxışına baxdınız. Bəruz müəllim, diqqət etdinizsə, Cənab Prezident Azərbaycanın atdığı addımlar haqqında bu yaşıl enerjinin dəstəklənməsi, yəni alternativ enerji növlərinə keçid məsələsindəki real addımlar haqqında məlumat verdi. Həmçinin bizim müzakirələrimizdə də bu haqda danışdıq. Biz ənənəvi enerji resurslarını çıxardan, satan və bundan qazanan ölkə olmağımıza rəğmən bu məsələdə de facto öncül ölkələrdən biriyik. Yəni addımlarımız rasional mahiyyətlidir və bu istiqamətdə həm də təşviq edici bir dövlət kimi ölkəmiz və məmləkətimiz çıxış edir. Bu mənada siz həm də yəqin diqqət etdiniz, prezidentimizin çıxışında o da var idi ki, biz Avropanın enerji təhlükəsizliyi məsələsində bugün qazımızla, neftimizlə iştirak ediriksə və bu istiqamətdə xüsusilə qaz ixracını hər il artırırıqsa, növbəti illərdə də alternativ enerjini də Avropaya satacaq. Bu nöqtəyi nəzərdən siz, cənab prezidentin verdiyi mesajlar haqqında, bax, ilkin olaraq gördünüz, operativ şəkildə televiziyamız təqdim etdi bunu, nələri deyə bilərsiniz? Həqiqətən də Avropanın bəzi liderləri ki, möhtərəm prezident haqqında o yumşaq gücün ustadı deyirlər. Bugün də cənab prezident o yumşaq gücdən sözün əsl mənasında ustad dərsi keçdi. Söhbət nədir? Azərbaycan yaşıl enerji gündəliyi heç vaxt şübhə doğurmur, sual doğurmur. Bugün Azərbaycanın yaşıl enerji gündəliyini sual altına almaq istəyənlər, məsələn, tutaq ki, ayrı-ayrı dövlətlər, Fransa özü ekoloji böhranın əsas səbəbkarlarından da ərazisində olan bugün atom elektrik stansiyaları ilə Fransa özü ciddi iqlim dəyişiklikləri ilə mübarizədə əngəldir. Amerika Birləşmiş Ştatları Paris sazişindən zaman-zaman çıxmış dövlətdir və bugün də orada o sazişdə onun səmərəli fəaliyyəti, effektiv fəaliyyəti yoxdur. Bütün bunların fonunda Azərbaycanın indi ənənəvi enerji növləri ilə bağlı zənginliklərini Azərbaycan üçün maniyyə çevirmək istəyən, bu prosesdə ayrıcı xətlər göstərmək istəyən dünya üçün əslində cənab prezident çox yaxşı dərs keçdi. Məsələn, bu, bizdən öncə COP28-ə ev sahibliyi etmiş Birləşmiş Ərəb Əmirlikləri də məhz ənənəvi enerji daşıyıcılarına sahib və zəngin yataqlara malik idi. O ittihamları axı biz onlara münasibətdə o qədər də görmədik. Bəruzan, çox önəmli bir cümlə işlətdiniz. Nədən güldüm? Bilirsiniz nə baş vermişdi? Tədbir keçirilən vaxtı bu neft qazla, neftlə əlaqədar çox ciddi şəkildə bir yəni əhəmiyyətli qiyməti olan saziş imzalanmışdı. Harada məhz tədbirin keçirildiyi məkanda imzalanmışdı. Bəli. Və indi niyə imza atırdınız ona? Bax, bəli, həmin ölkələrə sual verir. İndi cənab prezident əslində onların özlərinin üzlərinə vurdu ki, bəli, siz Azərbaycanın öz zənginliklərində ittiham edirsiniz. Amma biz əlimizdə olan o sərvətlərin, yəni ciddi Allahın lütfüdür. Bəli, amma yarısından çoxunu məhz o tənqid edənlərin özünün milli təhlükəsizliyinin təmin olunmasına yönəldirik. Enerji təhlükəsizliyi ilə milli təhlükəsizlik deməkdir. Və üstəlik, yalnız yarısından çoxunu yıxı, üstəlik artıq bizə tələblər gəlir. Biz məcburuq ki, 12 milyardlıq o göndərdiyimiz ehtiyatları 20 milyarda qaldıraq. Bu tələbdir. Biz artıq o tələbi qarşılamaq üçün çalışırıq. Bununla belə. Davam edərik sizinlə. İndi biz Almaniyaya bağlanaq. Düşünürəm ki, oradan da fikir alsaq. Təbii ki, təbii ki. Hadisənin bilavasitə cərəyan etdiyi yerdən daha da maraqlı olacaq proqramımız. Yaşar Musayev bizə bağlanıb. Yaşar müəllim Almaniyadan, Nürnbergdən qoşulub bizə. Bəlkə də paytaxt Berlindədir, bilmirik. Gəlin özündən soruşaq. Yaşar müəllim, biz salamlayıram əvvəla sizi, hörmətli alimimiz. Dünya şöhrətli şirkətlərdən birində, yəni məhz elmi araşdırmalar istiqamətində Sevinç xanım fəaliyyət göstərir. Yaşar Musayev bizim fəxrimizdir. Ona görə də bilirəm ki, alternativ enerji ilə bağlı da onun yəni konkret araşdırmaları var, təklifləri var və s. Yaşar müəllim, salamlayıram sizi. Salam, çox hörmətli Ernar bəy. Tüm həmvətənlərimizi Almaniyadan salamlayıram.
Bugün əlbəttə ki, Azərbaycan Respublikasının dövlət başçısı cənab prezident İlham Əliyevin Almaniya səfəri gündəliyin əsas məsələsidir. Belə ki, bildiyiniz kimi COP29 artıq qeyd olundu. Bizim paytaxtımız doğma Bakıda noyabr ayında keçiriləcək və 2010-cu ildən etibarən bu COP tədbirlərinin, yəni dünya üzrə klima dəyişiklikləri sahəsində olan tədbirlərin keçirilməsi məhz Almaniya Federativ Respublikasının kansleri tərəfindən də 2010-cu ildə təşəbbüs kimi irəli sürülmüşdür. Ona görə də hər dəfə növbəti COP tədbirinə, bu dəfə COP29 tədbirinə hazırlıq məhz Almaniyanın paytaxtı Berlinin Petersberg dialoğu çərçivəsində hazırlıq mərhələsi kimi qeyd olunur. Və çox artıq qeyd olundu, çox sevindirici haldır ki, bugünləri Azərbaycan Respublikası nəinki bugün Almaniyanın və o cümlədən Avropanın enerji təhlükəsizliyi baxımından çox mühüm rol oynayır. O cümlədən gələcəkdə də məhz yaşıl enerji bizim gələcəyimizin enerjisidir. Yaşıl enerji dedikdə bura günəş enerjisi, külək enerjisi və yaşıl hidrogen əsasən komponentləri nəzərdə tutulur və bu üç enerji mənbəyinin məhz Azərbaycanda əsas prioritet hədəf kimi gələcəkdə iqtisadiyyatımızın təməli kimi qeyd olunması və dövlət başçısı tərəfindən qeyd olunması çox sevindirici haldır. Yaşar müəllim, bir sual vermək istəyirəm. Bir sual vermək istəyirəm sizə. Çox üzr istəyirəm. Yaşar müəllim, bax, sizin də yaşadığınız ölkə, o cümlədən Avropa Birliyinə daxil olan bəzi böyük ölkələr dəki, yəni demirəm, belə deyək, bütün siyasi establishmenti bu cür düşünür. Yox, yəni bəzi orada qara dairələr var, bilirik ki, Birləşmiş Ştatlardan onların səsi gəlir, Avropa Parlamentindən Sevinç xanım bu barədə demişdi, biz onu da bir gəlməyinə toxunacaq bu məsələlərə. Yəni baskılar göstərirdilər ki, yox, niyə COP29 Azərbaycana verildi, bu Azərbaycan, yəni Ermənistanla məlum müharibədən sonra bunu haqq etmir, güya biz ermənilərin hüquqlarını pozmuşum. Ən müxtəlif uydurma bəhanələrlə üstümüzə gəlib bu COP29 niyə Azərbaycana verildi deyirdilər. Amma siz real olaraq həmin alimlərin camiasının, necə deyərlər, tam içindəsiniz. Bütün bu istiqamətdə qərar mexanizmlərinin tətbiq olunduğu bir mərkəzlərdən birində çalışırsınız. Bizim məmləkətimizin bu istiqamətdə son illərdə atdığı addımları həmin camiyada necə qiymətləndirilər? Çünki bu qərarlar qəbul edilərkən həmin boş-boş danışan, qara yaxan dairələrin fikirləri əsas götürülmür. Məhz sizin çalışdığınız mərkəzlərin, alimlərin fikirləri əsas götürülür ki, nəyə görə? Çünki sizin həmin o camiyanız reallığı söyləyir. Nədir o reallıq bizim məmləkətimizlə bağlı və real surətdə Azərbaycanın atdığı bu addımları onlar necə dəyərləndirirlər və COP29-un Azərbaycana verilməsi hadisəsi həmin camiyada necə qarşılandı sualı da obyektiv olaraq verilməlidir və mən bunu da edirəm. Buyurun. Çox sağ olun, çox vacib sualdır. Əlbəttə ki, istər torpaqların azad olunması və Qarabağ və onun ətrafında olan ərazilərin rəşadətli Azərbaycan ordusu tərəfindən azad olunması tamamilə beynəlxalq hüququn normalarına uyğundur. Bilirsiniz, Almaniya Federativ Respublikası məhz ilk dünya dövlətlərindən biri olaraq Bundestag səviyyəsində Azərbaycanın ərazi bütövlüyünü tam və bir mənalı şəkildə dəstəkləmişdir və bu, bugün də belə olaraq qalır. Və bilirsiniz, biri var dövlətin və rəsmi mövqeyi. Almaniya rəsmi səviyyədə həmişə Azərbaycan ərazi bütövlüyünü dəstəkləyib və bu, bugün də belədir. O ki, qaldı digər qüvvələrə bu bəzi lobbylər tərəfindən mənasız və heç bir hüquq normalarına əsaslandırılmamış qara yapmalara. Əslər olsun ki, bu var və yəqin ki, də olacaq. Nə qədər ki, Azərbaycan güclənir, nə qədər ki, Azərbaycan özünün xarici siyasətində çox əhəmiyyətli bir yer tutur. Onlardan biri də məhz yaşıl enerji texnologiyalarının prioritet məsələ kimi dövlət başçısı tərəfindən qeyd olunması və təkcə qeyd olunmaqla deyil, bu əməli məsələlərlə siz bilirsiniz, Azərbaycanda son vaxtlar 230 megavat gücündə günəş enerjisi ilə qidalanan enerji mənbəyi quruldu. Dünyanın müxtəlif aparıcı şirkətləri məhz Azərbaycanda yaşıl enerjinin inkişafı istiqamətində böyük investisiyalar
etməkdədirlər və dediyim kimi bunlar qeyri-neft sahəsinin Azərbaycanda prioritet sahə kimi qeyd olunması Azərbaycanın dövlət başçısının və Azərbaycan dövlətinin siyasətidir və bu siyasət də əlbəttə ki, obyektiv qüvvələr tərəfindən, o cümlədən Almaniya hökuməti tərəfindən bir mənalı şəkildə dəstəklənir. Tam səmimi deyirəm, obyektiv elmi dairələrdə Azərbaycan inkişaf edən, Azərbaycan xüsusilə yaşıl enerji texnologiyası sahəsində inkişaf edən və Azərbaycan bugün də Avropanın, Almaniyanın və digər Avropa ölkələrinin əsas strateji enerji müttəfiqlərindən biridir. Və bu baxımdan da əlbəttə ki, əgər bu strateji müttəfiqlik hər iki tərəfə böyük həm iqtisadi cəhətdən, həm siyasi cəhətdən dividendlər gətirirsə, bu yalnız rəsmi dairələr tərəfindən dəstəklənir. Bu dəstəyin bir göstəricisi də ondan ibarətdir ki, siz bilirsiniz, Fransanın bəzi dairələrinin Azərbaycana olan qeyri-obyektiv münasibətindən sonra Avropanın digər nəhəng dövləti və əsas aparıcı iqtisadi dövləti olan Almaniya Federativ Respublikası Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında olan sülh danışıqlarında əsas təşəbbüsü öz üzərinə götürmüşdür. Bu həm Minsk təhlükəsizlik konfransı tərkibində Almaniyanın Bundes kansleri Olaf Scholz'la Cənab Prezident İlham Əliyev arasında olan danışıqların məzmununda idi. Bu, bugünkü danışıqlarda Berlində Petersburg dialogu sərfəsində kansler Scholz'la Cənab Prezident İlham Əliyev arasında olan danışıqların əlbəttə ki, məzmunun əsas tərkib hissəsi olacaq. Gördüyünüz kimi, Almaniya hökuməti və Almaniyanın rəsmi dairələri o aparılan qara yıxmalara baxmayaraq, Almaniya dövlətinin və Avropanın maraqlarına uyğun olaraq Azərbaycanla strateji tərəfdaşlıq etmək və bunu davam etdirmək və daha da inkişaf etdirmək əzmindədir. Bəli, təşəkkür etmək istəyirəm Yaşar Musayevə, hörmətli azərbaycanlı alimə, Almaniyada uzun illərdir fəaliyyət göstərib və real şəkildə olan mənzərəni əziz tamaşaçılar sizin üçün və bizim üçün təsvir etmiş oldu. Çox sağ olun Yaşar müəllim, uğurlar sizə. Bəli, bir daha əziz tamaşaçılar diqqətinizə çatdırmaq istəyirəm ki, Berlində 15-ci Petersburg İqlim Dialogunun yüksək səviyyəli seqmenti təşkil olunub və həmin tədbirdə Azərbaycan Respublikasının prezidenti, yəni COP29-u təşkil edəcək ölkənin rəhbəri iştirak edir və cənab prezidentin çıxışını da Azərbaycan televiziyasından operativ olaraq gördünüz və dinlədiniz. Bu, əslində, bu günlər bizim, Sevinç xanım, mühüm tarixi hadisələr yaşadığımız bir dövrdür. Çünki, bayaq siz də haqqında danışdınız, dünyada çox üstümüzə sağdan, soldan hər tərəfli hücumlar başlamışdı. Ölkə rəhbəri nə dedi? İnaqurasiya mərasimində biz çox layları tərk etmişik. Və həmin antimilli ünsürlər ki var, həmin o dairələrin təsirləri altındaydı, bunlar çox danışırdılar. Rusiya sülh məramları belə oldu, niyə gəldilər, niyə burada oldular, bunlar getməyəcək buradan. Xatırlayırıq da açıq danışa, Bəruz məhəm, siz de xatırlayırsınız. Amma sonunda nə oldu? Sonunda həm Rusiya dövləti, həm Azərbaycan dövləti imza attıqları hər bir sənədə bu mənada sahib çıxdılar. Yəni bizimlə bu məsələdə də. Və son göstərici də, son xəbərlər də nədən ibarətdir? Artıq Ağdamdakı Türkiyə Rusiya birgə monitoring mərkəzi də fəaliyyətini dayandırıb. Və bununla bağlı Müdafiə Nazirliyinin, Azərbaycan Müdafiə Nazirliyinin rəsmisinin də Bəruz müəllim açıqlaması olub. Mən düşünürəm ki, operativ qaydada ona baxaq, sonra müzakirəmiz bu mövzuda da olacaq. Buyurun. Ermənistan silahlı qüvvələrin qalıqları və qeyri-qanuni erməni silahlı dəstələri ölkəmizin ərazisini tərk etdi və bununla da Azərbaycan Qarabağ çadırlarında bütün nəzarəti bərqərar etdi. Bununla da eyni zamanda Türkiyə-Rusiya monitoring mərkəzinin fəaliyyəti artıq bitmiş oldu. Bütün tapşırıqları da yekunlaşmış oldu. Bugün sizin də iştirak etdiyiniz Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin bağlanış mərasimində rəsmilərin çıxışları eyni zamanda bunu göstərdi ki, yüksək səviyyəli təşkil olunmuş əməkdaşlıq nəticəsində sülhün təmin edilməsinə böyük töhfə vermək olar. Eyni zamanda qeyd etmək istəyirəm ki, Rusiya və Azərbaycan Ali Rəhbərliyi tərəfindən qəbul edilmiş qərara əsasən Vətən müharibəsindən sonra
Azərbaycan ərazisində fəaliyyət göstərən, müvəqqəti olaraq fəaliyyət göstərən Rusiya Federasiyası Sürmaramlı kontingentinin də ərazidən çıxarılması fəaliyyətinə başlanılır və Müdafiə Nazirinin müvafiq göstərişlərinə uyğun olaraq Sürmaramlı kontingentin şəxsi heyəti, silah resursatı, eyni zamanda döyüş texnikasının da ölkəmizin ərazisindən çıxarılması üçün ordumuz tərəfindən zaruri olan texniki və logistik dəstəyi də Sürmaramlı kontingentinə göstərilir. Hal-hazırda bu fəaliyyət davam edir. Buyurun, Hüseyin xanım, mən bir söz demirəm, dedim artıq sözüm. Buyurun. Əslində, tamamilə doğrudur ki, son bir neçə ay ərzində Azərbaycan, yəni sonda biz deyə bilərik ki, son illər ərzində 44 günlük müharibədən sonra təzyiqlər həqiqətən artdı və baxmayaraq ki, Azərbaycan beynəlxalq hüquq çərçivəsində öz addımlarını atır və biz öz suverenliyimizi, ərazi bütövlüyümüzü bərpa etmişik, qanun pozmadan və xüsusilə son hadisələr onu göstərir ki, iki tərəfli təmaslar, iki tərəfli danışıqlar ən belə deyək effektiv yoldur. Və burada üçüncü tərəflərin bu prosesə qarışması və yenə də hər hansı bir şərhlərin mövcud olması. Yəni, vaxtilə siz demişkən bu sülh məramlar haqqında müxtəlif fikirlər səslənirdi. Lakin zaman onu göstərir ki, yenə də cənab prezident həmişə olduğu kimi nəyi, nə vaxt, necə etmək özü bilir və yaxşı bilir. Və zaman gəldi və həm sülh məramların ərazidən çıxması, yəni yenə də müəyyən dialoq nəticəsində bu baş verir, heç bir gərginlik yaşamadan bu baş verir. Eyni zamanda 4 qeyri-anklav kəndimizin qaytarılması da yenə də danışıqlar prosesində baş verir. Düşünürəm ki, bu tarixi bir hadisədir, çünki ilk dəfə biz belə bir razılaşmaya gəlmişik. Bundan öncə deməli, hərbiçilərimizin mübadiləsi məsələsi olmuşdu. Lakin bu ərazi məsələlərə aid olan birinci dəfədir ki, razılıq əldə olunub və ərazilərimiz qaytarılıb. Məsələ ondadır ki, bugün yenə də bu proseslərə, bu prosesə baxaraq, yəni müşahidə edə bilərlər ki, yəni bütün dünya onu müşahidə edir ki, bu pozitiv şəkildə bu proses baş verir. Və nə qədər Brüssel formatı çərçivəsində, nə qədər Rusiya səylər göstərdi, Amerika Birləşmiş Ştatları, biz bu cür nəticələri görməmişik. Yəni danışıqlar olub, amma yenə də danışıq ardınca gedirdi. Burada isə müəyyən nəticə var və bu istiqamətdə düşünürəm ki, Azərbaycana müəyyən belə deyək, iddiaların olması, Azərbaycana təzyiq göstərilməsi istər Avropa Parlamenti tərəfindən, istər Amerika Birləşmiş Ştatları tərəfindən bu həmin bu prosesə böyük bir zərbə vurur. Çünki əgər bir tərəfdən böyük yetdilik, yenə də iki tərəfli danışıqlar nəticəsində əldə olan torpaqlarımızın dörd kəndinin qaytarılmasını alqışlayır, yenə Amerika Birləşmiş Ştatları bu prosesi alqışlayır, bəzi Avropa dövlətləri, Avropa İttifaqı səviyyəsində hamısı dəstək göstərirsə, niyə görə bugün Avropa Parlamentində bu cür müzakirələr, bu cür qətnamələr qəbul olunur? Sizcə niyə görə? Əslində burada bir neçə səbəb var. Yəni, biz illər öncə də Azərbaycanda insan haqlarının məsələsini Avropa Parlamentində müzakirəsini müşahidə etmişik, bilirik, qətnamələr də qəbul olunub. Lakin 44 günlük müharibədən sonra burada belə deyək, fokus bir qədər dəyişdi və yenə də Azərbaycanı az qala işğalçı adlandıran bir qətnamələr qəbul olunurdu. Səhv eləmirəmsə, 8-ə yaxın qətnamə məhz müharibədən sonra qəbul olunub. Və Səhv eləmirəm, siz bilirsiniz axı o qətnamələr necə qəbul olunur? Bilirəm, təbii ki, bilirəm. İndi ona gələcək. Avropa Şurası Parlament Assambleyasında nümayəndə heyətimiz üzvüsünüz. Ona görə də biz burada sadəcə həqiqətləri danışırıq. Real vəziyyət necədirsə onu ifadə edirik. Mən sizə deyim, o dairələr, onların bir adı var, marginal dairələr. Azərbaycanla bağlı müsbət siqnallar olduğu vaxt siz sadaladınız onları. Bunlar necə üzə çıxırlar, Sevinç xanım? Gördüklərinizi millətimizə anlatın. Bunlar neyinirlər? Misal üçün, Avropa Şurasının kuluarlarında o deputata yaxınlaşırlar, buradan qol çəkin. Danışında, Sevinç xanım, siz daha yaxşı bilirsiniz. Açıq danışın. Bəli, həqiqətən bu proseslər elə də baş verir. Müəyyən şəxslər, müəyyən siyasətçilər yalnız və yalnız bu dairələrə çalışır və
təbii ki, bunun hansı belə deyək, müqabili, nəyinsə müqabilində bunu da heç kim gizlətmir, bu açıq bəlli bir məsələdir. Lakin burada yenə də biz tərəziyə həm Azərbaycanla əməkdaşlıq etdiklərini və erməni lobisinə, Ermənistana xidmət etməsini qoysaq, düşünürəm ki, burada Azərbaycanın daha vacib dövlət olaraq, yəni yenə də etibarlı tərəfdaş olaraq daha öndə olmalıdır və indi bilirik ki, Avropa Parlamentinin iyun ayında seçkilər olacaq. Təbii ki, bu da bir önəmli bir faktordur. Lakin yenə də bir sual verməliyik ki, o qədər mi Avropada erməni əsilli seçicilərin səsləri o qədər də vacibdir ki, bugün Azərbaycana qarşı yenə də ittihamlar açsınlar. Məsələ ondadır ki, bu bəhanədir Sevinç xanım. Təbii bəhanədir. Məsələ ondadır ki, bu bəhanədir, amma Azərbaycana qarşı bu cür qətnamələrin qəbul olunması, bu cür təzyiqlərin göstərilməsi ilk növbədə, yəni biz bilirik ki, insan haqları mövzusu həmişə bir alət olub. Həm beynəlxalq təşkilatlar təşkilatının əlində, həm böyük dövlətlərin əlində. Və bu gün Azərbaycan icması dedi bu gün. 30 il ərzində 300 min qərbi Azərbaycanlının hüququndan niyə danışmırdılar? 1 milyon qaçqınlarımız haqqında da heç bir dənə sənəd də qəbul olunmayıb ki, dilinə gətirib bunu müzakirə eləyib. Bu bəhanədir və bu ikili standartlardır, bu Azərbaycanofobiyadır, bu İslamofobiyadır. Yəni, burada səbəb çoxdur. Və bugün yenə də Azərbaycanın həm güclü olmasını, həm qalib gəlməsi, yəni bu 4 günlük müharibədə və heç kimdən aslı olmaması ilk növbədə. Məhz onun səbəbi bundan ibarətdir. Və burada yenə də Şərqlə Qərb arasında olan müəyyən gərginlik, İslam dünyası ilə Xristiyan dünyası arasında olan bugün gərginlik. Bax, bunların hamısı ona səbəb olur ki, bugün Azərbaycana qarşı yenə də qeyri-real vəziyyəti əks etdirməyən, hansısa uydurma faktlar üzərində qurulan müəyyən qətnamələr qəbul olunur. Lakin bu, Azərbaycanın daxili işlərinə müdaxilədir. Biz bunu həmişə demişik və bugün də deyirik. Və bugün hər hansı bir cinayətkar cəzalandırılırsa, bunun səbəbləri var qanunvericilik çərçivəsində və hər hansı bir təşkilatın, hər hansı bir dövlətin buna müdaxiləsi qəbul olunmazdır. Məsələ ondadır ki, əgər Avropa İttifaqı olur olsun, istər Amerika Birləşmiş Ştatları, əgər vəziyyət əlverişlidirsə, onların maraqlarına uyğundursa, onda insan haqlarının pozulmasına göz yummaq olar. Yəni, bir sıra dövlətləri biz dünyada keçirdə bilərik. Bax, siz də oxuyursunuz, biz də oxuyuruq. Yəni, bütün bu yazıları və orada Azərbaycana qarşı olan hücumları, dırnaqarası arqumentləri görürük hamımız, elə deyilmi? Və həmin dırnaqarası arqumentlərin sonra həm Avropa Şurasının katibliyi, həm Avropa Parlamentinin katibliyi tərəfindən necə işlənib onların üzərində bu qaralama kampaniyaları aparılıb, bizə qarşı dırnaqarası arqument kimi qətnamə formasının ortalığa çıxır, budur həqiqət. Bax, bundan danışaq, Sevinç xanım. Bunu siz görmüşsünüz hamısını. Ada konferansında çox gözəl bir fikir səsləndi ki, Azərbaycana qarşı soyuq müharibə ilan olunub. Və bugün bu soyuq müharibədə çox təəssüflər olsun ki, bəzi həm dövlətlər, dövlət başçıları, yəni Fransa nümunəsində biz onu görə bilərik, açıq-aşkar Azərbaycana qarşı bir siyasət aparırlar. Və burada yenə də biz ona qayıdaq ki, bugün Azərbaycan-Ermənistan münasibətləri normallaşması fonunda Ermənistanı digər istiqamətə çəkmək, Azərbaycana qarşı müəyyən bir belə deyək, ittihamlar səsləndirmək, gəh Azərbaycan bu torpaqları, yəni bu kəndləri hərbi güclə işğal etmək niyyətində olduğunu müzakirə olunurdu. Yeni zamanda bugün də hələ müzakirə mövzusudur ki, Qarabağdan qaçan ermənilər təzyiq altında, yəni Azərbaycanların etnik təmizləmələri nəticəsində Qarabağı tərk ediblər. Lakin buna heç bir sübut, heç bir fakt yoxdur və bugün bu cür qətnamələrin qəbul olunması, istər insan haqları mövzusunda, istər yenə də Azərbaycanın müxtəlif məsələlərdə ittiham etməsi heç bir fakta əsaslanmır.
əsaslanmır. Bu sadəcə müəyyən oyunlardır, müəyyən belə deyək, qərəzli mövqeylərdir, müəyyən maraqların həyata keçirilməsindən irəli gəlir. Və burada biz həmişə deyirik ki, bizim üçün biz Avropa Parlamentinin üzvü deyilik. Yəni ona görə bizim üçün onların qəbul etdiyi qərarlar heç bir əhəmiyyət daşımır. İşte Avropa Şurasında bu cür müzakirələr həyata keçiriləndə təbii ki, biz nöqtəni qoyduq və əməkdaşlığımızı müvəqqəti dayandırdıq. Çünki yenə də bu cür təzyiq dili ilə danışmaq, Azərbaycanı uydurma faktlar arasında müəyyən ittihamlar atmaq və reallığı görmək istəməmək, yəni göz yummaq, qulaq yummaq real proseslərə olmaz. Biz öz belə deyək, həqiqətlərimizi dünyaya çatdırırıq. Biz bu istiqamətdə addımlarımızı atırıq və düşünürəm ki, COP29 bax bunun bariz nümunəsi olacaq. Çünki həm bu prosesin ümumiyyətcə başlanması, yəni Azərbaycanın COP29-unda ev sahibliyi edilməsi, yəni səs vermə nəticəsində. Bu da Ermənistanla bir razılığa gəlməsi nəticəsində oldu və burada düşünürəm ki, bu da iki tərəfli münasibətlərin, yəni müdaxilə olmadan münasibətlər normallaşa bilər. Amma bu cür istər qətnamə səviyyəsində, istər hansısa müzakirələr səviyyəsində, istər Fransanın Ermənistana hərbi dəstək olmasına, hərbi vəsaitlərin verilməsi nöqteyi nəzərdən. Yəni bu heç biri fərq etməz. Ona görə ki, biz yenə də öz mövqeyimizdən geri çəkilmirik. Biz prinsipial mövqeyimizi ortaya qoyaraq istər ekoloji məsələlərdə, istər siyasi məsələlərdə, istər diplomatik məsələlərdə öz yolumuzla gedirik. Və düşünürəm ki, burada bir məsələni də qeyd etmək lazımdır. Biz uzun illər həm hücum diplomatiyasını apararaq, eyni zamanda mədəni diplomatiyasını həyata keçirərək bugün artıq yeni bir səviyyə qalxmışıq. Bugün biz elmi diplomatiya addım atırıq. Və düşünürəm ki, COP29 məhz onun nümunəsidir. Çünki bugün elmi nöqteyi nəzərdən, dünyada gedən prosesləri təhlil edərək, həm ekspertlərin cəlb edilməsi, həm ölkə daxili, xarici ekspertlərin Azərbaycanın bu istiqamətdə elmi nöqteyi nəzərdən dünyaya sözü hansı belə deyək, mesajları vermək. Bugün həm alternativ enerjinin tətbiq edilməsində, eyni zamanda istər terrorçuluqla mübarizədə, istər yenə də təhlükəsizlik məsələlərində elmi nöqteyi nəzərdə, elmi potensialını irəli çəkərək və xüsusilə COP29-un Azərbaycanda keçirilməsini nəzərə alsaq, təbii ki, bu ilk növbədə ekoloji məsələlərə aiddir və bu nöqteyi nəzərdən həm yenə də mədəniyyət, həm siyasi məsələlərin, həm humanitar məsələlərin, həm elmi məsələlərin ortaya çıxması Azərbaycanı bir daha belə deyək, bu regionun aparıcı dövlətlərdən biri kimi göstərir. Bəli. Eyni zamanda bütün dünyada gedən proseslərdə Azərbaycanın ön planda olmasını göstərir. Bəli, təşəkkür edirəm Sevinç xanım. Mülahizələrinizə və təhlillərinizə görə və mən çox yaxşı xatırlayıram sizin Avropa Şurası Parlament Assambleyasında Madam Brasseur-lə bir dialoqunuzda olmuşdu. Məmləkətimizdə niyə belə qərəzli münasibət göstərirsiniz? O qədər olub ki, təkcə Brasseur-dən demişdiniz, amma sizə nə cavab vermişdi? Mən yaxşı xatırlayıram. No, nous sommes fiers aux valeurs démocratie, biz sadiq demokrasiya dəyərlərinə. Sevinç xanım da bəli. Yenə də görürük də demokratiyanı, bəli, insan haqlarını necə qoruyurlar. Yəni Sevinç xanım da demiş ki, biz yaxşı görürük, xatırlayıram. Bir qədər ona mən bir məsələni də qeyd edeyim. Bu gün həm Avropa İttifaqı çərçivəsində. Ona görə deyirəm, açıq deyin Sevinç xanım hər şeyi. Həm Avropa İttifaqı çərçivəsində, istər Amerika Birləşmiş Ştatlarında bugün insan haqları mövzusu gündəmdə olsa da, yəni müəyyən belə deyək, manipulyasiyalara və müxtəlif interpretasiyalara məruz qalır və bugün öz ölkələrində insan haqlarının pozulması prosesi baş verir və bu zonu həm mitinqlərin dağıdılması, eyni zamanda həbslər və s. Avropa İttifaqının özündə, Fransanın özündə bunlar baş verir. Və burada Avropa Şurasında hər hansı bir hadisə Avropa İttifaqı çərçivəsində hər hansı bir hadisə baş verirsə, ona bəzən göz yumurlar, heç onu səsləndirmirlər. Amma digər ölkələrdə bəzən deyirsiniz göz yumurlar. İslamofobiya ilə mübarizə məsələsini niyə siz, bax şəxsən siz və sizin təmsil olunduğunuz nümayəndə heyəti dəfələrlə qaldırmışdınız Avropa Şurası Parlament Assambleyasında. Katibliyi niyə keçirtmirdi?
Məsələ ondadır ki, bugün yenə də Avropa Şurası bugün bir xristiyan kluba çevrilib və orada bu cür məsələlər təbii ki, gündəmə salına bilər. Bəzən dediniz, bəzən deyirlər, demokratiya deyirlər, insan haqları deyirlər, tolerantlıq, amma biz reallıqda onu görmürük. Bu sadəcə kağızda, sadəcə müəyyən məruzənin formalaşması üçün bir mövzu olaraq seçilir. Amma əslində bu mövqe heç də Avropa Şurası, yəni Avropa İttifaqı tərəfindən, Avropa Parlamenti tərəfindən heç də sərgilənmir. Bəli, həm də Bəruz müəllim, bunlar həqiqətən də bu dedikləri dəyərlərə sədaqətli olsaydılar, bizim səs hüququmuzu niyə əlimizdən alırdılar? Birlik, niyə əlimizdən alırdılar? Yəni, biz nə etmişdik? Elə deyil mi? Çünki bizi eşitmək istəmirlər ilk növbədə ona bizi görə. Yox, haqq səsi eşitmək haqq istəmirlər. Bizim haqlı səsimizi eşitmək istəmirlər. Çünki onlara görə hər zaman haqlı onlardır. Amma fakt ondan ibarətdir ki, özlərinin cinayətləri insan haqları danışır. 94-cü ildə Fransa 800 min insan deyildi mi Ruandada? Qətliamında onların hər birinin qanında Fransanın əli yoxdur mu? Dəyərlərdən Le Valois Français deyirlər. Bəruz müəllim, burada bilirsiniz həm də bir önəmli məqam var. Bax, bugün tarixi hadisə baş verdi. Həm də Müdafiə Nazirliyimizin nümayəndəsi dedi, monitoring mərkəzi bağlandı. Və Rusiya sülh məramları Azərbaycan ərazisini tərk edir. Yəni, biz buna normal proses kimi baxırız, çünki biz dövlətik. Mənim sualım başqadır. Sualım ondan ibarətdir ki, bax, o proses gedir. Mond qəzetindəki yazıda da, müəyyən mənada, xatırlayırsınız da, iki gün əvvəl məqalə də dərc olmuşdu bununla bağlı. Başqa ölkənin ərazisində bu hadisə baş versəydi, misal üçün, açıq danışaq, Gürcüstan və yaxud da Ukrayna və yaxud da ki, Denisteriyanı bölgə, Avropa mətbuatı alqış tuturdu buna, elə deyilmi? Sevinç xanım dedi, bugün həmin insanlar yığışıblar bizim ölkəmizə qarşı qətnamə qəbul edirlər. Bax, bununla bağlı bu iki yüzlü yanaşmanı bir də sizin dilinizdən eşidək. Nədir bu iki yüzlü yanaşmanın mahiyyəti, mənası və nəyə görə bugünə qədər bu qədər rasional, bu qədər pozitiv addımlar atan məmləkətimizə qarşı belə hücumlar həyata keçirilir. Həm bu suala cavab verin, eyni zamanda monitoring mərkəzinin bağlanması ilə bağlı fikirləriniz maraqlıdır. Konkret olaraq Rusiya sülh məramlarına münasibətdə Qərbin mövqeyinə diqqət eləsək, görünən odur ki, kollektiv Qərbin sözün əsl mənasında gözləntiləri özünü doğrultmayıb. Qərb onu gözləyirdi ki, Rusiya-Azərbaycan arasında sülh məramlarının çıxarılması məsələsi ciddi böhrana yol açacaq. Və bu böhran Azərbaycanın hərbi siyasi qələbələrini kölgələyəcək. Gözlənilən o olmadı, Azərbaycan prezidenti Rusiya ilə bizim çox əsrli, tarixi, humanitar, mədəni əlaqələrimizə heç bir xələl yetirilmədən Rusiya sülh məramlı kontingentini il yarım əvvəl ölkəmizdən çıxardı. Hələ biz gələn ilin mayında bunun müzakirələrini aparmalı idik. Amma görürsünüz, necə söz nəsil mənasında diplomatik məharətlə bu problem ümumiyyətlə, bunu Qərb daha çox problem kimi görürdü. Biz buna razılaşma kimi baxırdıq və bu razılaşmanın da şərtləri vaxtından əvvəl ehtiyac duyulmadığı üçün başa çatdırıldı. Qərbi nə gördük? Qərb bugün Ermənistanda, eləcə də digər bölgələrdə, bütövlükdə bölgədən Rusiyanın çıxarılması üçün bütün rıçaqlarını işə salıb. Amma Azərbaycanda çatanda onlar üçün Azərbaycanın öz ərazilərindən, Rusiya-Azərbaycan münasibətlərinin hazırki yüksək səviyyəsinə, liderlər arasında əlaqələrin yüksək səviyyəsinə münasib olaraq sülh məramlarının çıxartılmasına artıq bir faciə kimi yanaşır. Bilirsiniz, bu tək indiki məqamda yalnız bir nümunə deyil. Bir məqam deyim sizə. Bilirsiniz ki, Azərbaycan hazırda insan haqları, demokratiya dırnaqarası amilləri ilə hədəfə götürülüb. Bir Ermənistanda yalnız elə Paşinyan hakimiyyətə gəldikdən sonra nə qədər onun siyasi rəqibləri, jurnalistlər, siyasətçilər, deputatlar həbs olunub. İndiyə qədər Qərb təsisatları bununla bağlı münasibət açıqlamırdılar, görmürdülər, amma Ermənistan və Azərbaycan arasında ilkin saziş imzalandıqdan sonra sərhədlərin delimitasiyası ilə bağlı 4 kənd qaytarıldıqdan sonra artıq başlayıblar ki, Ermənistanda polis zorakılığı, hətta mən sizə deyim ki, Freedom House artıq bununla bağlı bir bəyanat da yaydı. Artıq bu məsələ ilə Ermənistanın üzərinə də getməyə başlayıblar ki, siz niyə Azərbaycanla ortaq bir... O gözə külüfürmək. Məsələ odur ki... Sabah bizə desinlər ki, bax, Ermənistanla bağlı da demişdi. Budur, başqa bir məsələ yoxdur. Məsələ ondan ibarətdir ki, bu reallıqlar, bu razılaşma bizi bölgədə sülhə, sabitliyə yaxınlaşdıran bu addımlar onları narahat edir. O cür narahat edir ki, hətta bu kimi yollara da atırlar. Konkret olaraq indi monitoring mərkəzinin bağlanmasına gələcək. Monitoring mərkəzinin niyyətləri, məqsədləri tamamilə aydın idi və artıq bölgədə monitoring aparılması üçün bir situasiya yoxdur, bir konfigurasiya yoxdur
və nəticə itibarilə necə ki, sülh məramları getdi, necə ki, o monitoring mərkəzinin bir hissəsi olan Rusiya hərbçiləri artıq ölkələrinə qayıdır. İndi zamanda təbii ki, o monitoring mərkəzinin də artıq bütövlüyü və onun niyyətlərinə doğru hansısa bir ehtiyac qalmır. Və bu mənada sabit formada, münasibətlərə heç bir formada xələl gətirmədən bu prosesin də sonlanması Azərbaycanın böyük uğuru və böyük qələbəsidir. Cənab Prezident elə indi çıxışında dedi, biz COP-a, bax, bütövlükdə bu proseslərin cəmi kimi baxırıq. Yəni, biz baxırıq ki, biz COP-a onun üçün baxırıq ki, birincisi, bizim üçün bu, Möhtərəm Prezidentin çıxışında da ifadə olundu, körpülər qurmaq imkanıdır. Bilirsiniz, COP Avropa oyunlarından, İslam Həmrəyliyi oyunlarından, Avroviziyadan köklü fərqlənən bir tədbirdir. Həm miqyasına görə, həm də buraya gələnlər azarkeşlər deyil. Buraya gələnlər böyük əksəriyyəti düşünən təbəqədir. Ziyalı təbəqədir, alim təbəqəsidir. Hansı ki, dünyanın gələcəyində rol alacaqlar. İqlim dəyişiklikləri ilə mübarizədə bunlar ciddi söz sahibləridir. Bax, bu insanlar Azərbaycanla bağlı reallıqları hansı Amnesty International, Human Rights Watch və yaxud da Freedom House kimi muzlu təşkilatların rakursundan, muzlu qərb mediasının, muzlu qərb siyasətçilərinin dilindən eşitmirlər. Onlar gəlib yerində görəcəklər. Bu, bizim üçün Azərbaycanla dünya arasında növbəti sağlam körpü imkanıdır. Və ən nəhayət, biz COP29-a həm də nəticələr baxımından tövbələr vermək ümidindəyik və buna qadirik. Və belə bir fonda bölgədə sülhün sabitliyin əldə olunması, o təzyiq mühitinin zərərsizləşdirilməsi kompleks yanaşılacaq tədbirlərdir və Qərbin narahatlığı, Qərbin o Avropa Parlamentinin bəyanatları, qətnamələri fonunda qeyri-adekvat davranışları göstərir ki, biz əslində doğru yolluyuq. İndi 8 qətnamə qəbul olunub. Nə ediblər o qətnamə ilə? O cümlə çox xoşuma gəldi, Bəhruz müəllim. Hardan bizə hücuma keçirlərsə, bilin ki, məhz o istiqamətdə Azərbaycan. Biz deməli, hədəfi vura bilmişik. Bu qədər sadə. O istiqamətdə biz irəlidəyik. Çünki bunların məqsədi heç də insan haqları məsələləri deyil. Əsla deyil. Mən sual verirəm. Yaxşı, bəs insan haqları önəmlidirsə, sizin üçün millətlərin öz müqəddəratını təyin etmək haqqı önəmlidirsə, bəs niyə İspaniyada Bask bölgəsi var Fransa, İspaniya arasında? Onların öz müqəddəratını təyin etmək haqqı haqqında heç danışmırsınız? Niyə siz, misal üçün, katalanların liderlərini faktiki olaraq referendum keçidib əksəriyyət, böyük əksəriyyət müstəqillə səsləyirsiniz. Niyə onların Puigdemont, niyə həbs qərarı vermişsiniz, niyə sıxışdırırsınız? Sual vermək olar da elə deyilmi? Tamamilə doğrudur. Bəs bizə bu, əgər insan haqqı önəmlidirsə, Korsikadakılar insan deyirlərmi? Mitinglərindəki şüarlar nədir? Nuson pöpül, biz xalqıq, biz insanıq, bizim dilimiz var, mədəniyyətimiz var. Bizə bunu tanıyın. Bunu demirlər və bugün bizə ona görə də məsələ odur. Hansı istiqamətdən bizə hücuma keçirlərsə, o istiqamətdə Azərbaycanın gördüyü işlər sadəcə pozitiv deyil, mükəmməldir. Bəruz müəllim, oradan bizi vurmaq istəyirlər. Tamamilə doğrudur. Bax, bugün də indi insan haqları, dırnaq arası siyasi məhbus amilini və s. gətirirlər. Siz hardan bilirsiniz ki, hansı əsaslarla istintaq aparılır? İstintaq sirri deyilən bir şey var. Məhkəməyə çıxarılana qədər bu sirlər yayılmır. Sizdə məlumatlar haradadır ki, istintaq Azərbaycanda qeyri-adekvat formada aparılır, kiminsə hüquqlarının pozulmasına çalışılır. Bilirsiniz, bunlar hamısı bizim üzərimizdə, yenə deyirəm, təzyiq çəmbəri formalaşdırmağa cəhd edirlər. Sizi Azərbaycan vətəndaşının, o dırnaq arası siyasi məhbus dediyiniz adamın, adamların taleyi maraqlandırırsa, vətəndaş olaraq, hüquqları həssasdırsa, bilirsiniz, bugün mənim 350 min insanım öz ata-baba yurduna qayıtmaq hələ heç cür mümkün deyil. Və yaxud bir milyon yaxın insan... Bax, burada biz yenə davam edəcəyik sizinlə. Amma bilirsiniz ki, onlar hər nə deyirlərsə desinlər. Fakt odur ki, bizim liderimiz Almanyadakı o tədbirə dəvət olunub. Bəli. Və onu dinləyirlər, onun sözlərini diqqətlə dinləyirlər. O cümlədən də müəyyən mənada nəticələr də çıxartmalıdırlar deyə düşünürük. Ona görə də məhz bu yerdə Berlindəki tədbirdə, iqlim dəyişikliyi, iqlimlə bağlı tədbirdə Prezident İlham Əliyevin çıxışından bir iqtibasa baxaq, sonra yenə davam edəcək. COP29-un ev sahibliyi edən bir ölkə olaraq Azərbaycan xalq hazırda fəal şəkildə qlobal tədbirin hazırlanmasında iştirak edir. Bizim bir ildən az bir müddətimiz qalıb. Bu səbəbdən də əlimizdən gələn edirik ki, ən yaxşı nəticələri göstərə bilək. Bizim üçün əlbəttə ki, yekdil şəkildə
COP29-un ev sahibliyi edən bir ölkə olaraq seçilməsi əlbəttə ki, böyük bir şərəfdir və biz bunu bir hörmət işarəsi olaraq qəbul edirik. Beynəlxalq ictimaiyyətin Azərbaycana olan hörmətin bir rəmzidir və yaşıl enerji sahəsində olan aidiyyətlərimizin təzahürüdür. Bəli, əlbəttə ki, bu çox böyük bir məsuliyyətdir, çünki biz nəinki həm çox gözəl şəkildə təşkil olunmuş bir tədbiri, eyni zamanda keyfiyyətli nəticələri də göstərməliyik. Azərbaycanın beynəlxalq müstəvidə olan əlaqələr, eyni zamanda beynəlxalq təşkilatlarda sıx şəkildə əməkdaşlığı və iştirakı, əlbəttə ki, körpüləri qurmaq və körpüləri gücləndirmə imkanı, həmrəyliyi də gücləndirmə, fərqli-fərqli qitələrində ölkələri bir araya gətirmə imkanı olacaqdır. Bununla yanaşı, bir neçə il ərzində, 4 il ərzində qoşulmama hərəkətin təşkilatının sədirliyini icra edirdi. 120 ölkədən çox ölkəni əhatə edən bir təşkilatdır və yekdil qərarı ilə biz sədir olaraq seçildi və yekdil olaraq yenidən də bizim sədirliyimiz bir ilə əlavə olaraq uzadıldı. Və sədirliyimiz zamanı biz çox məsuldar şəkildə qoşulma hərəkətin bir çox üzvü ilə səmərəli münasibətlər qurdu. COP29-la bağlı olan sədirliyimiz kontekstində də biz çox məsuliyyətli addımlar attıq və həm humanitar, texniki, maliyyə dəstəyi də toplam olaraq 80 ölkəyə bu dəstəyə göstərməyə nail oldu və bu bizim üçün bir beynəlxalq platformadır. Ümid edirəm ki, bu platforma vasitəsilə biz global cənubun ölkələri ilə ümumi bir ortaq bir gündəmə cəlb etməyə imkanımız olacaq. Eyni zamanda Avropa ölkələri ilə münasibətlərimiz də uğurlu şəkildə inkişaf edir. Toplam olaraq Avropa İttifaqının 9 üzv dövləti ilə Azərbaycan həm bəyannamələr və eyni zamanda strateji əməkdaşlıq anlaşılığa dair sazişləri tərtib edib imzalanmışıq. Bu baxımından da ümid edirəm ki, bu beynəlxalq əlaqələr bizə həmrəyliyimizi gücləndirməyə imkan verəcək, bununla bağlı olan maliyyə dəstəyi, həmrəylik və əlbəttə ki, bütöv bir ortaq bir cavabdehliyə ehtiyacımız var. Yəni, Bəhruz müəllim, burada cənab prezident sadaladı, atdığımız addımları, həyata keçirmiş tədbirləri, təklifərimizi və s. Və bir söz də dedi, həmrəyliyə ehtiyacımız var. Əslində, bu nə demək idi, Bəruz müəllim? İndiki ziddiyyətli münasibətlər sisteminin mövcud olduğu çətin bir dünyada bu tip mesajlar hansı anlama gəlməlidir? Əslində, cənab prezident yenə də iqlim dəyişikləri ilə mübarizənin bir cümləlik formulunu verir. Baxın, biz 2024-cü ilin də qayəsini müəyyən edərkən cənab prezident necə ifadə etdi? İfadə etmədi ki, yaşıl dünya naminə ili və yaxud ekoloji problemlərlə mübarizə ili qeyd etdi ki, yaşıl dünya naminə həmrəyli ili. Yəni, bu qlobal məsələ iqlim dəyişikləri ilə mübarizə elə bir məsələdir ki, burada həmrəylik olmalıdır. Həmrəyliyə mani olan nədir? Həmrəyliyə mani olan siyasi problemlərdir, ərazi iddialarıdır. Dövlətlərin, bax, indi öncə Sevinç xanım da çox detallı şəkildə bu məsələni vurguladı. O, ayrı-ayrı qrupların maraqlarını xidmət etmədi, islamofob dəyərlərdir, xristiyan blokunun formalaşdırılmasıdır. İndi axı o dövrdür mi, hansısa dini bloklar formalaşdırılsın? Biz Avropanın mərkəzində dünyanın hüquq, dünyaya hüquq dərsi keçməyə iddialı olan, marifçiliyin özünü vətəni hesab eləyən dövlətlərin artıq ucuz xristiyan klubuna keçirdiyini bilirsiniz necədir? Bu artıq hansı dini dəyərlərdən çox çıxıb. Xristiyan dininin dəyərlərini... Həmkarınızdan soruşa bilərsiniz. Bəli, əlbəttə. Birinci cümlələr Ermənistan haqqında danışanlarda nə olur, Sevinç xanım? Tamamilə. First World Christian State Armenia. Elə deyin, belə deyirlər də. Dünyanın birinci xristiyan ölkəsi Ermənistan. Amma möhtərəm prezidentin də gözəli... Bizə hücum edən adamlar, bax, bu göz tamaşaçılar eşitsinlər bunları. Sevinç xanım da təsdiq edə bilər. Elə Bəhruz müəllim də həmin Avropa tribunalarından dedikləri söz budur. Dünyanın ilk xristiyan xalqı olan ermənilər azərbaycanlılar tərəfinə əlacları olsa azərbaycanlılar ifadəsinin önünə dırnaqarası o sözləri də qoyarlar. Mən işlətmək istəmirəm ki, illərlə, əsrlərlə bunu deyiblər və yaxud da türklər bu cür yanaşırlar bizə. Bəruz müəllim deyir, Bəruz müəllim yox. Tam mənası ilə bu adamların fikrində səlib yürüşləridir.
Səlib yürüyüşlərində orta əsrlərdə olduğu kimi olmayacaq. İndi təbii ki, dövr dəyişib, forma dəyişib, format dəyişib. Amma mahiyyət olaraq həmin səlib yürüyüşüdür. Və bu səlib yürüyüşü tarix boyu son elə 20 ildə biz bunu Ərəb baharı formasında görmüşük. Eyni zamanda rəngli inqilablar formasında görmüşük. Necə ki, orta əsrlərdə səlib yürüyüşlərini Türk dünyası dayandırdı. Sözün əsli mənasında bugün də səlib yürüyüşlərini, qərbin, imperialist, neokolonist səlib yürüyüşlərini Azərbaycan dayandırdı. Rəngli inqilabları da Ərəb baharı da burada gəldi, daşa dəydi. Yəni, məsələnin mahiyyəti budur. Və buna görə də onlar islamofob davranışları var, islamofob duruşları var, anti-türk baxışları var. Amma Azərbaycana xüsusən ona görə onlar xoş olmayan münasibət bəsləyirlər ki, onların daşı məhz burada Azərbaycanda daşa dəyir oxu. Və bu mənada onların bir hücumlarının, bilirsiniz, bu bizim üçün də sürpriz də deyil. Cənab Prezident fevral ayının 14-də çıxışında qeyd etdi. Siz də o iqtibası bayaq qeyd etdiniz ki, biz Qarabağ müharibəsi ilə elə bir daşları tərpətmişik ki, layları, ona görə də ki, bəli, ona görə də biz gözləyirdik ki, möhtərəm prezident özü də demişdi ki, elə Milli Məclisin tribunasından, onlar bizdən əl çəkməyiblər. Kim ki hesab edir ki, onlar bizdən əl çəkiblər? Yox. Amma bu bizim üçün təhdiddə deyil. Və hər kəs də bilsin ki, Azərbaycan daxilində necə sabitlik təmin olunursa, Azərbaycanın həm fiziki, həm mənəvi, həm dəyər sərhədləri, maraq, mənafi sərhədləri tam mənada qorunur və tarixin heç bir dövründə biz bu qədər güclü olmamışdıq. Və tarixin heç bir dövründə biz öz maraqlarımızı bu qədər qüdrətli formada qorumamışdıq. Və indi çox, belə deyək də, təəssüf edirik ki, biz bugün Avropa ilə ayrı-ayrı, Avropanın qərb, kollektiv qərbin təmsil edən ayrı-ayrı dövlətlərlə bugün biz bu ritorikada danışmağa məcbur qalmışıq. Hansı ki, indi həmrəyliyin zamanıdır. Qlobal problemlərə münasibətdə Azərbaycan-Fransa niyə birgə addımlamamalıdır ki? Azərbaycan-Amerika Birləşmiş Ştatları niyə tam mənada birgə addımlamamalıdır ki? Əslində, düz deyirsiniz. Yəni, bu günləri mən oxuyuram o raportları. Yəni, Sevinç xanım, hansı ki, iqlim dəyişikliyinin fəsadları haqqında yazırlar. Alimlər, böyük alimlər. İnanırsınız, nə qədər ciddi böhran yaranıb dünyada bu iqlim dəyişiklikləri ilə bağlı. Yəni, cənab prezidentin bu çağırışı təsadüfi deyildi. Yəni, dünya dağılacaq. Yəni, özü də bu böyük dövlətlərin, o sənayilərinin belə deyə, atmosferə vurduğu zərər nəticəsində bu baş verəcək. Bunun qarşısına... Mən bir məsələyə toxunmaq istərdim. Həqiqətən, buna ekoloji diskriminasiya deyirlər əslində. Hər hansı bir böyük şirkətlər, böyük dövlətlər öz iqtisadiyyatlarını inkişaf etdirmək naminə, təbii ki, iqlimə də ekologiya zərər vuraraq, bu sənayeləri olmayan, yəni kasıb ölkələrə də ziyan vurur. Və burada eyni çağırış bütün dünyaya, bütün ölkələrə verilir və bütün dövlətlər imkanı var, yoxdur, amma nəsə səy göstərməlidir ki, bu problemləri ortadan qaldırmaq. Ona görə bu ekoloji diskriminasiyanın ortadan götürülməsi, yəni bununla mübarizə aparılması düşünürəm ki, Azərbaycanın COP29 sədrliyində də öz əksini tapacaq. Və bir məsələyə də toxunmaq istərdim, bayaq siz sualınızda soruşdunuz. Yəni, məsələ onda deyil ki, hansı ölkə, yəni Azərbaycan istər Birləşmiş Ərəb Əmirlikləri, neft-qaz ölkələri olaraq niyə görə COP tədbirinə sədrlik edirlər. Məsələ ondadır ki, əgər neft-qazla əlaqəsi olmayan bir dövlət bu təşkilatda sədrlik eləyirsə, bu tədbiri keçirirsə, onlar nə tövhə verə bilərlər? Halbuki Azərbaycan istər Birləşmiş Ərəb Əmirlikləri, biz artıq iqtisadiyyatın diversifikasiyasına, artıq alternativ enerji keçidi təmin edirik və biz bu deyək, nümunəni dünyaya göstərə bilirik. Yəni, burada artıq uğurlu proses baş verir. Onu görməlidir dünya və həmin proseslərin müzakirə olduğu Almaniyadan bizim əməkdaşımız Vüsal Mətləb material hazırlayıb. Gəlin Vüsalı dinləyək. Berlində 15-ci Petersberg İlim Diyaloğunun yüksək səviyyəli növbəti segmenti keçirilir və Azərbaycan Prezidenti İlham Əliyev növbəti COP29-a ev sahibliyi eləyəcək ölkənin prezidenti olaraq bu samitdə, bu forumda iştirak edir. 40-dan artıq ölkəni bu yüksək səviyyəli segment birləşdirir özündə. Bugünkü forumda dünyanın müxtəlif ölkələrinin beynəlxalq təşkilatların nümayəndələri iştirak edir. Ümumiyyətlə, 2010-cu ildən etibarən keçirilən bu forum COP29-a hazırlıq məqsədi daşıyır və dünya ölkələri, beynəlxalq təşkilatlar növbəti COP29-un gündəliyini bir daha nəzərdən keçirirlər və onun daha effektiv olması üçün müzakirələr aparırlar. Azərbaycan olduqca məsuliyyətli tədbiri öz üzərinə götürüb
burada məsuliyyət həm iqlim dəyişiklikləri ilə mübarizəyə töhfə verməkdən, həm də bu tədbiri, bu beynəlxalq tədbiri yüksək səviyyədə təşkil etməkdən ibarətdir. Bu mənada Azərbaycanın iki öhdəliyi var təbii ki, iqlim dəyişiklikləri ilə mübarizəyə qoşulmaq və beynəlxalq öhdəliyi yerinə yetirmək, eyni zamanda təbii ki, bu tədbiri yüksək səviyyədə təşkil etmək və Azərbaycan bu vaxta qədər də bu öhdəliyi uğurla yerinə yetirən ölkələrdən biridir, bu məsuliyyətin öhdəsindən gələn ölkələrdən biridir. Belə ki, Qarabağ və Şərqi Zəngəzurun yaşıl zona elan edilməsi, Naxçıvanın yaşıl zona elan edilməsi, bərpa olunan enerji sahəsində qurulan stansiyalar və külək, günəş enerjisindən, Xəzər dənizinin yüksək generasiya gücündən istifadəyə yönəlmiş proqram, eyni zamanda əldə olunan alternativ enerjinin ehtiyatların hətta Avropa bazarlarına çatdırılması ilə bağlı məlum olduğu kimi 2022-ci ilin payızında Buxarestdə imzalanmış sənəd Azərbaycanın təkcə bu öhdəlikləri yerinə yetirdiyini yox, həm də ixrac şəbəkəsini genişləndirdiyini, Avropanın enerji təhlükəsizliyinə töhfə verdiyini və təbii ki, həm də beləliklə siyasi əməkdaşlıq mühitini gücləndirdiyini deyə bilərik. Çünki Azərbaycan prezidenti də dəfələrlə qeyd eləyib ki, əgər əvvəllər neft müharibələrə səbəb olurdusa, bugün enerji layihələri dünya ölkələrini birləşdirməlidir və birləşdirir. Azərbaycanın əsas yanaşması da məhz bundan ibarətdir. Beləliklə, növbəti il noyabrda qonaqlar dünyanın müxtəlif ölkələrindən, beynəlxalq təşkilatlardan nümayəndələr Küləklər şəhərində, Bakıda bir araya gələcəklər və Azərbaycan bu müzakirələrə hazırlıq çərçivəsində işlərini davam etdirir. Bu forumda bu işin, bu prosesin bir tərkib hissəsidir. Beləliklə, Berlində görüşlər, müzakirələr davam edəcək. Azərbaycan prezidentinin Almanya prezidenti və Almanya kansleri ilə təkbətək görüşləri də, geniş tərkibdə görüşləri də nəzərdə tutulur və bütün bu müzakirələrin detalları barədə yəqin ki, növbəti buraxılışlarımızda daha detallı məlumatları təqdim etməyə çalışacaq. Bəli, Vüsal Mətləbə, əməkdaşımıza təşəkkür edirik. Berlindən bizi məlumatlandırdı. Sevinç xanım, buyurun. Mən qısaca bir fikrimi də söyləmək istərdim. Mən siz həmrəylikdən soruşdunuz. Əslində, baxmayaraq ki, dünya inkişaf eləyir, həm texnoloji nöqtəyi nəzərdən, həm yenə də demokratiyanın inkişafı şahid olunur. Bugün çox təəssüflər olsun ki, bəzi məsələlərdə, yəni önəmli məsələlərdə biz sanki orta əsrlərə qayıdırıq. Çünki bugün yenə də dini zəmində, dözümsüzlük zəmində münaqişələr yaradılır. Bugün yenə də ekoloji məsələlər qida təhlükəsinə ziyan vurur, həm insanların həyatına təsir edir. Və bugün çox təəssüflər olsun ki, dinlər, yenə də etnik qarşı durmalar həyata keçirilir. Və sadəcə sanki bu illər ərzində, yəni yüz illər ərzində heç demokratiyanın quruluşu yan keçib və heç bir nəticə verməyib. Amma bugün bəli, mən sonunda deyim ki, bugün həmrəyliyə həqiqətən çox böyük ehtiyac var və Azərbaycan o ölkələrdəndir ki, istər BMT Təhlükəsizlik Şurasında, istər qoşulmama hərəkatının çərçivəsində biz həmişə həmrəyliyə ədalətli mövqeyə sərgiləməyə çağırırıq. Bəli, mən bir cümlə deyə bilərsiniz, amma bitiririk. Azərbaycan özünün məqsədlərinə doğru inamla irəliyir və bu prosesdə də eyni zamanda biz ciddi uğurlara nail olacağımıza heç kimdə şübhə yoxdur. Bəli, təşəkkür edirəm hər iki parlamentarimizə, Sevinç Fətəliyeva və Bəhruz Məhərəmova. Çox sağ olun iştirakınıza, maraqlı fikirlərinizə görə. Əziz tamaşaçılar, bir daha xatırlatmaq istəyirəm ki, hazırda Almaniyada çox mühüm tədbir keçirilir və bu tədbir bilirik ki, Petersburg yəni prinsipləri əsasında təşkil olunub. 2010-cu ildən Almaniya hökumətinin təşəbbüsü ilə iqlim dəyişikliklərlə mübarizə məqsədi ilə beynəlxalq bir tədbir təşkil olunur və burada yüksək səviyyəli dialoq, siyasi dialoq aparılır ki, bu məsələlər necə aradan qaldırılsın və Prezident İlham Əliyev də bilirik ki, Almaniya kansleri Olaf Scholz tərəfindən həmin tədbirə dəvət olunub və yüksək qonaq kimi orada iştirak edir. Həmçinin çıxış da edib və biz operativ şəkildə həmin çıxışı da sizə təqdim etmişik və növbəti proqramlarımızda yenə də bu istiqamətdə müzakirələrimiz olacaq. Əziz tamaşaçılar, hələlik deyirik sizə. Sağ olun, görüşənə dək.